Axşamınız xeyir olsun. Efridə doğruya doğrudur. Bugünkü verilişimizin mövzusu abort əməliyyatı olacaq. Təəssüflər olsun ki, bu gün dırnağı üçün, uşağın dırnağı üçün gəzən analarla yanaşı, bətində onları qətlə yetirən valideynlər də var. Abort elə adi hala çevrilib ki, qadınlar bəzən iş saatında belə qalxıb aborta gedirlər, sonra qayıdıb gəlib işlərinə davam edirlər məsləhətləri bu gün dəvət etdiyimiz təbii ki, qonaqlarımız verəcək. Görək abort haqqında onlar nələr söyləyəcək. Bugünkü qonaqlarımız isə Raya Məmmədova, mama ginekoloq, xoş gördük. Xoş gördük. Nigar Məmmədova, mama ginekoloq, axşamınız xeyir olsun. Rəbiya Ablayeva, Göygel Uşaq və Ailələrə Ailələrə Dəstək Mərkəzinin direktoru. Axşamınız xeyir. Bira xoş gəlmisiniz. Mövzumuzu açıqladıq. Bu gün ən acınacaqlı vəziyyət olan e, abort əməliyyatından danışacağıq. Mən istəyirəm elə girişi bucür e, başlayaq ki, bax səhiyyə nazirliyi abort üçün həkimlərə hansısa bir təlimatı veribmi? Abort bizim respublikamızda səhiyyə nazirliyi tərəfindən icazə verilən bir əməliyyatdır baxma ki biz bu gün ailə planlanması və reproduktiv sağlamlıq proqramlarını həyata keçiririk. Bu proqramlarda arzu olunmayan hamiləlikdən azad olma bəndi də var. Bu biz diyiniz kimi abortdur. Bu saat biz qadınlar arasında kontraseptiv məsələlərini, formalarını, növlərini o qədər geniş yaymışıq. O vasitələri Səhiyyə Nazirliyi və Birləşmiş Millətlər Təşkilatı tərəfindən bizə verilən kontraseptivləri əhali arasında o qədər geniş yaymışıq. Bukletləri, broşuraları o qədər geniş yaymışıq. Mən bu gün deyirəm, bütün bunlara baxmayaraq bu gün abort mövcuddur. Biz yəni arzu olunmayan hamiləlikdən azad olmaq üçün bu əməliyyat həyata keçirilir. Bu bukletlərdə nələr e, müəyyənləşdirilib, raya, həkim? Bu bukletlərdə hamiləlikdən qorunmaq üsulları ə qadınların başa düşdüyü dildə, sadə dildə şərh olunur. Onların növləri izah olunur və qadınlara məsləhət görülür ki, qadın məsləhətxanalarına gedərək ginekoloqlara müraciət etsinlər və bu üsulların birindən istifadə eləsinlər. Bu gün bu cür istifadə edən qadınlarımızın sayı çoxdur. Amma buna baxmayaraq dediyim kimi abort bu gün mövcuddur. Səhiyyə Nazirliyi tərəfindən verilən təlimata görə hamiləliyin 12 həftəsinə qədər tibbi idarələrdə tibbi personal tərəfindən, yəni həkim tərəfindən. Son epidem rejim gözdənilmə şərti ilə, müayinələrdən keçmək şərti ilə müraciət edən qadınlar bütün infeksiyalara yoxlanmalıdır. Hepatit B, hepatit C yoxlanılmalıdır. Spidə yoxlanılmalıdır. RV-yə, yəni sifilsə yoxlanılmalıdır. Bütün bunları yoxlanıldıqdan sonra həmin tibbi personal tərəfindən asept tikka və antiseptika qaydaları gözdənilməklə, yəni steril alətlər, steril şəraitdə bu hamiləlik pozulmalıdır 12 həftəyə qədər. Hı. Ancaq bəzən hamiləliyin gec dövrlərində, yəni 12 həftədən sonra, 20 həftəyə qədər də hamiləlik pozula bilər. Bu hansı hallarda olur? Hı. Bu ana və döl tərəfindən olan göstərişlər zamanı olur. Yəni ananın səhhətində elə bir problem ola bilər ki, məsəl üçün anada vərəm var, anada ağır şəkər var, anada ürək dekompensasiya olmuş ürək xüsurları var. Bu zaman ha ana hamiləliyi başa çatdıra bilməz. Bu zaman həmin dediyim iri stroqlarda da hamiləlik pozula bilər. Döl tərəfindən də göstərişlər olur. Bəzən döldə elə bir dəyişikliklər ola bilər ki, anomaliyalar olar, xromosom çatmamazlıqlar olur. Bu zaman da bu hamiləni başa çatdırmanın mənası yoxdur. Ona görə də hamiləlik pozula bilər 22 həftəyə qədər. Hı -hı. Bax, gec dövrlərdə də bu cür hamiləlik bu vaxtlarda pozulur. Bunlar tibbi göstərişlərdir, Bunlar tibbi yəni bunları yəqin ki mütləq əməl etmək lazımdır. Yənisa indi Əbi, uşaqda, ana da, yəni ki hardasada e, necə deyirlər, ana da e, evlad da təhlükə altında qala Bəli. bilər. Hı -hı. Ona görə də bunları icra etmək üçün dediyim kimi bu müayinələrdən keçmək lazımdır. Hı -hı. Həkim Həvəl tərəfindən edəm. icra olunmalıdır. Siz elə təsəvvür eləməyin ki abort o qədər fəssadsız adi bir əməliyyatdır. Abortun da özünə görə fəsatları var. Biz ondan sonradan açıqlayarıq. Ona görə də bax tibb idarələrində bucür abort olmalıdır. Ancaq bu gün təəssüf ki, təəssüf ki, biz cəmiyyətimizdə elə hallar aras gəlirik ki, bəzən qadınlar öz özünə hamiləliyi pozmaq qərarına gəlir və bunu tibb idarələrində etmirlər. <laughs> Hətta hə, hər hansı bir medikamentin edinlər. qəbulundan sonra və yaxudsa hər hansı orta tibbi işçisinin, bəzən də elə tibbi savadı olmayan bir e, naşın əlinə özlərini rəva bilirlər, müraciət eləyirlər və bu da bu cürdə hamiləliyi poza bilirlər. Sonra onlar ağrılışmaları ilə tibb idarələrinə düşürlər. Başımızda bəla. Ona görə də mən həmişə qadınlar arasında geniş sanitar maarifini çaparmaq lazımdır ki, abortun elə-belə adi bir əməliyyat olduğunu dərk eləməsinlər. Bu ciddi bir əməliyyatdır və özündən sonra bir sıra ağırlaşmalar qoya bilər. Aha, hansı ağırlaşmalardır, hansı fəsadatlardır, bunlardan sonra danışacağıq. Sadəcə indi e, bu abortların sayının artmasından danışaq. Bu təlimatlar təbii ki, e, olmalıdır. Bunlar varsa da, bəli, əməl etməlidirlər. Ancaq olur ki, Ki, məsəl üçün müraciət edənlər arasında heç e, onların bir e, necə deyə belə özəri istəyərəkdən e, abort elətdirmək isteyilər. Digər xanım, çoxdumu belə valideynlər? Bəli, Ray xanımın sözünə mən əsas mənanıraq deyirəm ki, sayları çoxalıb. Ən çox da 25-29 yaş arasında qadınlar müraciəti çoxdur. E, buna göstərişlər də var ki, məsəl üçün sosial göstərişlər də var ki, çoxuşaqlı analar, çox saylı uşaq olan evdə və ya həm də ərinin ikinci qrup əlil olan qadınlar və ya həm də evdə əlil oxşağı olan analara və yaşayış yeri olmayan qadınlara belə icazələr verilir. Abortun olmasına icazə verilir. Bir də var ki, cinsinə görə qadınlar aborta ona bizdə icazə verilmir. Azərbaycan Respublikasının qanvericilində ona əksdir, icazə yoxdur. Amma yenə də ki zamanda 51% -ə qədər oğlanlar üstünlük təşkil edir. Hı -hı. Oğlan cinsi. Bəli, abortların ə, bir çox ağrılışmaları var. Ağırlaşmaları var. Vər abortların ki növü var. Medikamentoz və də cərrahi üsullardan istifadə olunur. İndiki zamanda 9 həftəsinə qədər 9 9-10 həftəsinə qədər medikamentoz abortlardan abortlar olunur. Burada, yəni farmakoloji vasitələrdən, preparatlardan istifadə edilərək bu da 95% uğurla başa çatılır. Amma cərrahidə cərrahi abortlarımızda bir çox fəsədlərlə üzləşirik. Bu da uşaqlığın, uşaqlıq boynunun perforasiyasına, güclü qanaxmalara Çox nadir hallarda isə venoz qaz emboliyası ilə nəticələnən fəsədlərlə üzləşirik. Hı -hı. Çox sağ olun Nigar xanım. Hı -hı. E, mən istəyirəm Rəbiya xanıma sual verim. Rəbiya xanım, ailələrin e, cinsi aborta müraciət etmələrinə səbəb nədir bugünkü zamanda? Mən öz işimizlə əlaqədar danışmaq istəyərdim. Çünki tibb sahəsində o qədər də güclü deyiləm. Ray Həkim ki, dedi, biz hardasım, indi biz hardasə mə... bu sosial ə, yanaşmadan danışacağıq. Biz uşaq və ailə dəstək mərkəzi olaraq bu həssas təbəqə ilə daha çox ünsiyyətdə oluruq, daha çox onlarla işləyirik və bizim hədəf qrupumuz öz işimizdə risk qrupuna aid olan ailələrdir. Az təminatlı ailələrdir. Bu əlillərində əlilli olan uşaqları olan ailələrdir. Ata və yaxud ana, valideynlərdən hər bir hər hansı biri əlildirsə və yaxud bu ailədə əlili uşaqları olandırsa, az təminatlı ailələrdirsə, bunların əlbəttə ki, hamısı risk qrupuna aid olan ailələr hesab olunur və biz bizim hədəf qrupumuz bunlardır. Bu ailələrdə Bəli, bunlarda da abortlar baş verir və bunların səbəblərini əksər hallarda belə izah edirlər ki, bu az təminatlı olduqları üçündür. Baxmıyaraq ki, dövlətimiz olan. bulara sosial bu, bu, ailələri sosial yardımla, inlandı, sosial yardımlarla təmin edir. İqtisadi problemlər, bir də məşəhət necə? Məişət problemləri olur. Həqiqətən bəb Nigar xanım qeyd etdiyi kimi bu ailədə artıq bir neçə əlilliyi olan uşaq var və bunlar artıq bu uşağı istəmirlər. Bu ümumi abortlar haqqındadır. Və bu hallarda bunlar abortlar eddirirlər, elətdirirlər. Ancaq elə bir başqa mövzudu var ki, bu gender bərabərliyi məişat zorakılığı, qadınlara qarşı və bu hər bu iki problemlər nə qədər də belə ayrı aspektlərdə olsa da, bunların o ümumi bir toxunan nöqtəsi var. Çünki hər biri qadınlara qarşı zorakılıqdır, haqsızlıqdır, onların hüquqlarının pozulmasıdır Hı -hı. və bu seleksiya abortları da mən belə hesab elirəm ki, qadınlara qarşı olan hüquqların pozulmasının ən başlıcasından biridir. Anadır. Çünki artıq heç dünyaya göz açmamış qız uşağını bu həyata gəlməkdən məhrum. məhrum edirlər və Hı -hı. bu bu uşaqlar bu anaın özünün sağlamlığını təhlükə altına qoyurlar. Bəzən bu Ailələrdə belə olur ki, ana bu qız uşağını dünyaya gətirməyə razıdır. Aha, Ancaq qaynağa, qaynata, bəli. yoldaşı, hətta qayını bular deyirlər ki, iki qız uşağı bu ailədə var artıq və üçüncüsü, üçüncüsü bizə lazım, lazım deyil. deyil. Bu mütləq oğlan olmalıdır. Bax Rəbiya xanım, toylarda yeddi oğul istərəm, bircə dənə qız gəlin deyə deyə, Aynen. qızların sonuna çıxırıq. Yəni Azərbaycanda oğlan uşaqlarına üstünlük e, nə üçün verirlər? Məncə bu çox qədimdən qalan Gələn bir şeydir. məsələdir. Hı -hı. Çünki bilirsiniz necə, əvvəl qadınlar evdə olublar. Bular nəsa qazanan, gətirən, ailə saxlayan olmayıblar. Bu bunlar, bu yükün hamısı kişilərin çininin içinə düşüb, onların üzərində idi. Ancaq indi tamamilə dəyişib axı dünya. Dünya dəyişib, bəs bizim fikirlərimiz biz, niyə dəyiş? Jüzün fikirlərimizi də Hı. dəyişmək Hı. üçün böyük maarifləndirmə işinə ehtiyacımız var. Hı -hı. Və biz uşaq və ailələr dəstək mərkəzləri olaraq, ailə, qadın, uşaq problemləri Dövlət Komitəsinin göstərişləri ilə biz bu maarifləndirmə işini aparırıq. Öz mərkəzlərimizdə də deyirik, bunu kəndlərdə daha çox edirik. Hı -hı. Reproduktiv sağlamlığı sağlamlıq mövzusunda çox söhbətlər aparsın. söhbətlər aparırıq, məsləhətlər veririk, təlimlərimiz olur. Öz mərkəzimizdə də biz çıxırıq bütün bu işçilər, işçi həyatımızla kəndlərə, çay kəndindən tutmuş, biz göy gör uşaqlar ailə dəstək mərkəziyik. Bütün ərazidə fəaliyyət göstəririk və təhsiləndirmə işləri aparırıq. Hı -hı. Hətta Gəncədə də belə mərkəz yoxdur. Gəncədən də müraciət edənləri biz qəbul edirik başqa səhəndən belə tovuz, şəmkir müraciətlər olur və Hı -hı. biz çalışırıq onlara icma əsaslı dəstək olmağa da. Hı -hı. Hı -hı. Bəs da. nəticə olaraq e, nəticə olaraq bir şey əldə edə bilirsizmi? Yəni bu dəyər nə göstərir? Belə deyə bilərəm ki, 2015-ci ildə 100 qıza, 117 oğlan düşürdsə 2016-cı ildə 100 qıza 114 oğlan düşür artıq. Hı -hı. Yəni qızların sayı Azam. artmağa gedir. Hansısa ki, ə, normada 100 qıza 105, 107 oğlan düşməlidir. Hı -hı. Artıq bu bir il ərzində üç oğlan 100 qıza üç oğlan azalmağa başlayır. Qızların sayı daha çox çoxalmağa gedir. Məcəllə bu maarifləndirmə işlərinin nəticələri olur. Bizdə Ağsaqqallar şurası yaradılıb, mm -hmm. vəbsiya şey, Göygöldə hər bir rayonda olduğu kimi və bizim öz mərkəzimizdə də ağsaqqalların məsləhətinə ehtiyacımız olur deyə. -hə. Çünki bizdə bu mentalitetimizdə bu nə qədər də təəssüflər olsun, var. bu lazımi olan olmayan yerlərdə işlədirik. Son vaxtda bu milli mentalitet termininin hə, ancaq həqqiqi Bəzən bu kömək edir. Hə. Nənələri, babaları, bu evin ağsaqqalları ilə söhbət aparıldıqdan sonra bu uşaq qalır. Hə. <laughs> Hətta belə də ola bilər. Yəni deyim ki, sizə ağsaqqalların bəlkə mövzudan uzaqlaşırıq, ağsaqqalların köməyi ilə, onların dəstəyi ilə ailələri də bərpa eləməyi bacarırıq. Hə. <laughs> Və onları qoruyub saxlaya da bilərik. Bəzən əgər orada çox böyük problem yoxdursa bu ailədə ağsaqqalların sözü götərli olur və bu ailə saxlana bilər. Ray doktor bax bu gün ən çox hansı hallarla abort üçün müraciət edirlər? Bu e, selektiv Oy. cinsi abortlarla yoxsa hansısa bir problemləri olan xanımlar müraciət edirlər? Bu günləri hamiləliyi pozmaq üçün müraciət edən qadınların hərəsinin öz səbəbi çıxır meydana. Hı -hı. Siz bilirsiniz ki, gender siyasəti psöd dünyada hər yerdə istifadə edilir. Qadın öz taleyini özü həll edə bilər. Özü müstəqil hamiləliyi saxlayıb saxlamamaq qərarına gələ bilər. Hı -hı. Ha, təəssüf ki, qadınlarımız bunun hamısını bilmir. Raxan, yani, mən çox üzr istəyirəm, sözünüzü kəsdim niyə görə? Deyirsiniz ki, sərbəst e, məsəl üçün o e, bu aborta elətdirə bilər. Bəli. Bəs yaxşı, bunun bir müəyyən bir müddəti var. Müəyyən bir müddətdən sonra artıq orada uşaq formalaşır. Bu vaxtdadam o sərbəst bir qərar Yo, verə bilər. 12 həftəyə qədər. Biz belə elədik. Onun 12 həftəyə hə, qədər kadının öz taleyini özü həll edə bilər. Həll edə, bəs Hamlə yaxşı. Təəssüf ki, təəssüf ki, bizim milli mentalitetimiz buna yol vermir ki, kadın öz taleyini özü həll eləsin. Hər bir ailədə kadının əlindən asılı olur ərin fikri ona vacibdir. Qayınatası, qaynanası, ailədə olan başqa qohumların fikri ona ailənin ümumi müzakirəsindən keçirə bilər ki, bu uşağı dünyaya gətirmək lazımdır, yoxsa yox. Bu uşaq hansı hallarda olur? Ailədə kör uşaq var. İndi bizim keçmiş ailələrimizi biz gözümüzün qalanına gətirsək, biz görürük ki, elə ailələr olurdu, 6 uşaq, 7 uşaq, 8 uşaq böyüyürdü bir ailədə. Mən bəzən bədii əsərlərdə bunu oxuyanda, eləyəndə çox təəssüf hissi keçirirəm ki, indiki zamanada ailə nərdə 1-2 uşaqla kifayətlənirlər. İndi amma ona baxmayaraq, gənə də şəraitimizin yaxşılaşmasına baxmayaraq, təminatımızın yaxşılaşmasına baxmayaraq, ailələrimizdə qadın və kişilərin savadlı, sənətkar olmalarına baxmayaraq, gənə də hamiləliyi pozma qərarına gəlirlər. 2 uşaqla kifayətlənirlər. Hı -hı. Bu onların seçimidir. Biz onlara deyə bilmərik, siz hamiləliyi pozmayın. Onlar müzakirə edib qəti qərarə gələndən sonra bizə müraciət edirlər. Gənə də Biz qadınları elə orada da, kabinetdə də söhbət edərək, bəzən elə qadınları bu əməliyyatdan çəkindirə bilirik. Mm -hmm. Biz onlara hər tərəfini izah edirik, başa salırıq, onlara nə gözdür, gələcəklər. Bəzən elə olur ki, mənim təcrübəm çoxdur. Bəzən elorqa ana məmir, başqa bir məqsətlə müraciət eləndə deyir ki, ay doktor, bax bu uşağı mən abort eləmək istirdim, bax sən qoymuyursan. İndi yətkə gəlindi, mm -hmm. yətkə oğlandıya belə bir şey. Ona görə çalışmaq lazımdı, biz sanitar maarifçilərini həmişə aparaq. Amma bizim xalqımızda belə bir e, nəsillərdən gələn, keçmişlərə dayaq vərən bir məsələ var. Ailədə hökmən oğlan olmalıdır. Hı -hı. Niyə oğlan olmalıdır? Oğlan familiya daşıyıcısıdır nəsil daşıyıcısıdır. Bu kimlərdəndir? Qız alanda soruşurlar kimlərdəndir? Həss nəsləndəndir? Yəni ki, bunun çox böyük əhəmiyyəti var. Kənd yerindən müraciət edən qadınlar həmişə deyir ki, öy kitirmişəm, mülk kitirmişəm, kimə qalacaq? Onlar qızı yurdu bilmirlər, qızı familiya daşıyıcısı bilmirlər. Qız ora gedəndən sonra ərinin familiyasını götürəcək. Yəni onun familiyasını daşımayacaq. Belə şeylərə fikir verirlər. Bir də indi isə nə deyim, bir mövzu, bir səbəb də var. Onu deməsəm mümkün deyilü. Kadınlar indi çox nəyə əsaslanırlar? Gələcəkdə mən 3 qıza cehiz verə bilməyəcəm. 3 qızı yerləşdirə Hı -hı. bilməyəcəm. Ona görə də mən 3-cü qızı istəmirəm. Bu məsələ də mövcuddur. Yəni e, biz qadınlarla söhbət edəndə onlara başa salırıq ki, sən ona sənət ver, sən ona həyatda yaşamaq üçün bir yol göstər, cığır aç, ayla kasın onun cehiz məsələsi, köçürmək məsələsi. Ona görə də bu gün cinsə görə abort eləyən qadınlarımıza biz rast gəlirik. Hmm. Baxma ki, dövlət tərəfindən Nigar xanım dediyi kimi bu qadağandır, cinsə hmm. görə abort eləmək qadağandır, amma bu hallar gənədə mümkün olur. Niyə? Qadınlar bəzən bu və ya başqa medikamentdən istifadə edirlər, hamiləlik açılır düşmə təhlükəsi yaranır. Onda müraciət edirəsən də məcbursan ki, yardım edəyəsən. Mhm. Bu cavabınıza əsasən sualım olacaq. Ancaq fasilə vaxtımızda fasilədən sonra sualımı verəcəm. İndi çox qısa fasiləmiz olacaq. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Xatırladım ki, bugünkü mövzumuz abortla bağlıdır. Bir az sonra davam edəcəyik. İndi isə Ağ çiçəyəm Gül salonuna təşəkkür edək. Əzizlər, əgər siz də gözəl, təzə tər çiçəklər istəyirsəsə, onda Gəncə şəhər çəxibhaddin 35-də yerləşən Ağ çiçəyəm Gül salonuna gedə bilərsiniz. Orda nəinki çiçəkləri, hədiyyəlik aksesuarları da əldə etmiş olacaqsınız. Sifariş üçün telefon nömrələrini deyirəm: 0222564656, 0555551600, 055585160. 0. Həkim qalmışdıq selektiv cinsi abortda. Bax söylədiniz ki 12-ci həftəyə qədər qadın sərbəst, hüququdur ki, o qərar versin ki, bu uşağı saxlasın ya saxlamasın ya abort elədirsin. Bəs cinsiyyət neçənci ayında artıq görsənir uşağın cinsiyyəti? Bu gün cəmiyyətimizdə özünə möhkəm yer salan, Hı -hı. özünə şöhrət qazanan Bizim də əlimizdən tutan bir müayinə üsulu var. Bu ultrasəs müayinəsidir. Ultrasəs müayinə üsulu bu gün qadınlarımıza Ə, imkan verir ki, onlar ana bətində dölün cinsiyyətini təyin eləsinlər. Neçə ay 12 12 sonra? 12-dən 12, sonra, 12-dən 14-də o mm -hmm. ultrasəs müayinəsi zamanı Kontin ana bətində olan bürmayış. dölün hansı cinsiə mənsub olduğunu göstərir. Yaxşı, e, bəs 12-ci həftəyə qədər bu qadınlar qərar verirlərsə, cinsiyyət də 14-cü həftəsində dediniz. 12-ci həftəsində. 12-dən 14. 12-14 e, e, həftəsi arasında Yan. bilinir. Bəs bu zaman Nigar xanım e, qərar necə verilir? Yəni qərar öz qadının özlərinə düşür mm -hmm. və yaxud da tibbi sosial göstəriş olduysa, yəni tibbi sosial göstəriş yoxdursa, indi hələ bilə. ki biz e, adi abortlardan hansı ki, bu selektiv cinsi abortlar var ki, seçim qarşısında qalırlar, özləri seçib sərbəst qərar, qərar verildə baxımından danışırıq. 13-ci həftəlikdə heç bir hələ cinsiyət üzü barmə mm -hmm. olmadığından, mm -hmm. ona görə qərarı qadının özü, bəli, hamiləni, qadının özü, bəli, hamiləni qadının özü qərar qəbul edə bilər mm -hmm. və arzuolunmaz hamiləlikdən azada ola bilər. Hı -hı. Buna görə heç bir e, yəni göstəriş, heç bir yəni e, olmasa da belə, göstəriş olmasa da belə, arzu olmas hamiləlikdən azad oluna bilər. Yenə də özləri sərbəst sərbəst belə qərar qərar verə bilərlər. Hə, çox maraqlıdır. 12-ci həftədən sonra, yəni ki, heç bir, məsələn, həftədən... təhlükə yoxdur həmin insan üçün, həkim. Təhlükə, təhlükə həmişə var. Həkim, həmişə var. Balaca 12-ci həftəsindən 1-ci həftəsinə qədərsa yalnız burada döyünün inkişaf qüsurları olarsa və ya hətta döyünün bətn daxilində inkişafı olarsa, xəraması, anomaliyaları olsa, onda ona göstərişdir. Düzdür, təhlükə hamiləliyin müddəti artdıqca Hı -hı, ə, artır. təhlükə artır. Bəli. Hı -hı, ona deyim. Görə... Və ümumiyyətlə e, Raya xanım, e, rəsmi göstərişlər var Azərbaycan da abortla bağlı? Bəli, mm -hmm. bəli, bəli. Rəsmi rəqəmlər nə göstərir? Bu gün e, abortların sayı əvvəlki illərlə müqayisədə xeyli azalsa da, mm -hmm. bu gün abortlar mövcuddur. Mm -hmm. Var. Buna da dövlət icazə verir. Azərbaycan elə bir respublikadır ki, baxmıyaraq ki, dünyanın elə bir ölkələri var ki, orada abort qadağandır mm -hmm. və amma bizdə Azərbaycanda qadağan döv dövlət tərəfindən bu e, Səhyanın qanunları var. Bu qanunlarda bu öz şərhini tapıbdı ki, hamilə arzuolunmayan hamiləlikdən qadın azad ola bilər. Amma bu günləri dediyim kimi, biz kontraseptivlərin geniş tətbiqi, xalq arasında sanitar maarif işinin genişləndirilməsi, o cümlədən Gəncə Kəpəs televiziyasının apardığı tibbi mövzularda söhbətlər, məsləhətlər qadınlarımıza kömək eləyir. Xeyilə abortların sayı azalır biz kontraseptivləri geniş tətbiq edirik. Qadınlar özləri müraciət eləyirlər ki, mən istəmirəm mahası üsul olar. Biz onlarla bir yerdə o üsulları seçirik, ona öyrədirik. Amma buna baxmayaraq bir gün abort mövcuddur. Bəs Raya xanım, bəzi böyük ölkələrdə artıq bu uşağın cinsiyyətini müəyyənləşdirmək üçün ultrasəs müayinələrini qadağan eləyiblər. Sizcə bizdə də bu ultrasəs müayinələrini qadağan eləsələr bu selektiv cinsə abortların qarşısını almaq mümkün olarmı? Mənimə. Çünki par... əgər bu qadının imkanı varsa da. bu uşağı dünyaya gətirməyə, bu seçim eləyirsə, deməli qız da olsa buna baxmaq imkanı var. Artıq da. bu özü istəmir. İmkanı bu iqtisadi problemləri kənara qoyaq, bu cinsi e, seçmədən. Mm -hmm. Bu günləri, bu günlərdə bizim səhiyyə təşkilatının apardığı geniş islahatlar, bu gün tibb məsələlərinin 3D, 4D ultrasəs müayinə aparatları ilə təmin olunması bu işi xeyli çox asanlaşdırır. Mm -hmm amma yenə də tibb idarələrində cinsə görə abort edilməsi qadağandır. Mm -hmm. Qadağandır. Amma bütün bunlara baxmayaraq, bəx dediyim kimi qadınlar müxtəlif yollar taparaq, ə, xanım dediyi kimi, arəb xanım dediyi kimi bu günləri statistika onu göstərir ki, oğlanların faizi 51, Ay, qızların faizi qızlar artıb, oğlanlar artıb. Qızlar. Bəli, qızlar. Bəli. Deməli bir oğlana Nə tərcihdir. Qızların sayı o qədər azalıbdı. Gələk biz onda xarici ölkədən oğlanlarımıza gəlin gətirək. Belə çıxır. <hülüyor> Ona görə də biz çalışırıq bu işdə ciddi mübarizə aparaq. Aha, bu cinsi selektiv cinsə abortların qarşısı alınsın. alınsın. Bunun üçün də yəqin ki, təlimatlar, maarifləndirilmə işləri daha ə, gücləndirilməli. Buyurun Ərəbi xanım. Aha. Mən demək istəyirəm ki, bu dövlət buna böyük diqqət yetirir və 2017-ci, 2025-ci illər ərzində reproduktiv İl sağlamlığa doğru bəli o, o mövzuya aid milli strategiya Bəli. işlənilir hal-hazırda. Yəqin ki, indi o da həyata keçəndə bu dövlət proqramları yerinə yetirlər. Maarifləndirmə işlərini, ehtiyacımız var, aparmı? onları gücləndirərik. Ailə planlaşdırılması işlərini gücləndirərik. gücləndirərik və yaxud ə, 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 nikaha daxil olmamışdan gənclərlə görüşlər məncə çox yaxşı olardı. Nəticədir. Hər bir bu qeydiyyat şövbələrində Bu gənçlərlə belə məsləhətxanalar olardı. Mhm. Məncə bu, bu mən təklifimdir. Əgər biz bunu eləyirik. Bəli. Bi, biz, eləyirik. biz bunu eləyirik. Ancaq orada olsa o daha yaxşı olardı. Çünki biz hər bir nikaha daxil olanı biz bilmirik. Da hər bir gənci, hər Hı -hı. bir ailəni. Ancaq onlar sırf onun qeydiyyatına aparırlar və hər biri ilə burada danışa bilərlər Hı -hı. bu haqqda. Bəlkə Məsləhətli olardı ki, ora bir sırf mütəxəssis orada Apatın, işləsin şirbətləri. və yaxud sahəsində yaxşı mütəxəssis çalışan da mütəxəssislər ola bilərdi və hüquqi tərəfini bütün izah edərdilər və bu gənclər artıq nikaha daxil olaraq bunların hər biri Hı, haqqında də məlumatlı də olardılar. Də Hı -hı əvvəlcədən, yəni ki, əvvəlcədən, bu tədbirlər görülsə, yas, e, daha ailə, yaxşı olardı. Ailəni planlaşdırılmasını, ailə büdcəsinin planlaşdırılmasını. Yenə deyirəm, biz bu bu maarifləndirmə işlərinə aparırıq. Ancaq orda da olsa o pis olmazdı. Və yaxud heç olmaya yönəldərdilər belə Hı -hı. mərkəzlərə. Və yaxud məsələn, problemli olan ailələri, elə bu seleksiya abortlara qarşı da olan problemləri on üstündə ayrılmalar olur, boşanmalar olur, ailələr dağılır. Elə ailə var ki, onun 3 uşağı, 3 uşağı var. Üçü də qız da deyə o gəlinlə boşayırlar. Çünki o, yəni o dünyaya oğlan gətirə bilməz. Çünki onun belə prinsipdən ki, onun anası da o anasının da 4 qızı olub. Yəni bunun da nə qədər uşaq dünyaya gətirsə, hamısı qız olacaq və daha yaxşıdır ki, bu bu gəlinlər indidən azad Aynen. olasın, olsunlar. Belə. Ə e, Rəbiya xanım, ümumiyyətlə bu istənilməyən uşaqlar gələcəkdə cəmiyyət üçün problemli uşaqlar ola bilərmi? O istənilməyən uşaqlar ən birinci bax elə sizin çəkdiyiniz misalla valdeyin qayğısından kənar olur bu uşaqlar. Valdeyin qayğısı görmürlər. Dön. Əgər belə bizim mərkəzlər kimi məktəbdəmı yaxşı müəllimə rast gəlsə, bu müəllim onu hardasa bir az düzəldə, kompensasiya edə bilər. Uşaq məhəbbəti, yəni. qayğını ailədə görməlidir. Bu uşaqlar sonra kompleksli olurlar. Bu uşaqlar sonra laqapetlərə gedirlər, psix psixoloqlara düşürlər. Valdeyin Bu belə uşaqları var, bizim psixollara gələn belə uşaqlar var. Valide bu istənilməyən uşaq olub. Bunun anası ayrılıb. Ana gəlib artıq ata evində yaşayır. Bu ata da hətta istəmir. Bu baba bu uşağı istəmir ki gözü getmişdi bir nəfər idi. İndi də qayıdıb yanında da bir uşaqla. Hı -hı. Bunun həm e, iqtisadi tərəfdən bunlara ziyandır bu ailəyə. Həm də indi yenə deyirik, bu cəmiyyətdə də e, filankəs qızı gedib, onu qaydıb bir uşaq da yanında. Hə. Bu onu da valideynlər qəbul eləmək istəmirlər. Və bu da ən çox Və təsiri bu, uşağa qarşı o qədər aqressiya olub ki, uşaq tamamilə qapalıdır, heç kəslə danışmır. Ancaq onu bir kənara kənarda tək-bətkə onunla olanda nə nə deyir ki, bu uşaq danışmır. Hə. Bəlkə də bu kardır. Ancaq onun eşitmə qabiliyyəti var. Biz onu yoxlamışıq. Bizim ə, mərkəzlərdə Denver testi aparırlar. Denver 2 testi ə, uşaqların inkişafının öz yaşına uyğun olduğunu müəyyən etmək üçün. Və bu müayinə edildikdə zaman bu uşaq tam öz səviyyəsinə, yaş səviyyəsinə uyğundur. Ancaq uşaq o qədər aqressiya görüb, evdə bu istənilməzliyi görüb və uşaq nə evdə danışmır qonşu ilə danışmır. Bizə gələndə danışır. Mhm. Yəni bu qayğı görəndə, nəsa qayğı ilə vəlik görəndə, görəndə uşaq danışır. Hı -hı. Ancaq ə, evdə danışmır. Mhm. Çox sağ olun Rayxan, siz nə hə. maraqlıdır. Hansı ki bu e, atanın, yerdə qalan e, qayınla naqayın atanın e, bu qarışmasından ki, bu uşaq tək bu ananın deyil. Belə görədə üç uşaq olursa, bu da tək günahkar anadımı? İndi sizə bir söz deyim. Cinsin əmələ gəlməsi ayrı bir mövzudur. Bu elmi ilə də sübut olunur. Kadının burada x, y. İndi mən bu mövzulara toxunmaq istəyərinə getmək istəmirəm. Bizə necə olmasa. Dərinə getməyimiz ümumi əhali üçündür. Ümumi Değil qadın mi? əhalisi üçün olduğu üçün mən elə dərinə getmirəm. Amma qısa olaraq demək istəyirəm ki, cinsin əmələ gəlməsində əksər qadınlar yox, kişilər kimi aşərdir. Kişilərca bunu qəbul eləmirlər. Bax bunun bunu dərt eləmirlər, qəbul eləmirlər. Qəbul üçün... eləmirlər. Bu, Hansı anana, işləri görmək əlində olsa, mən həmişə qadınlara deyirəm. Qadın dın əlinə əlində olsaydı əgər qızıldan doğardı. Mm -hmm. Bu kadından asıl olmayan bir şeydi. Ona görə də bu işdə kadını günahlandırmaq düzgün deyil. Gərək bizim cəmiyyətimiz o qədər inkişaf eləmiş olsun ki, biz indi xarici filmlərə baxanda, bədii əsərlər oxuyanda görürük, ailədə hamilə kadının olması bayramdır. Mm -hmm. Böyük bir hadisədir. Bunu Ailədə olan bütün adamlar elə yüksə səviyyədə qeyd edirlər, şənlik kimi, bayram kimi ki, ailəmizə yeni üzüv gələcəy, yeni uşaq gələcəy. Onun boynunu söyürlər, onun üçün otaq ayırırlar, onun üçün uiqruşqalar alırlar, belə həvəslə gözləyirlər bu şanı dünyaya gəlməsini. Amma bizim millətdə hələ uşağın sevinirlər təbii ki. Biz ailədə uşağın olmasına çox müsbət fikir veririk, amma biz fərq təəssüf ki, cinsləri seçirik biz bax o bizim işimizə böyük əngəldir. Yəqin ki, gələcəkdə cəmiyyət inkişaf elədikcə bizim apardığımız bu işlər nəticə verər inşallah. i̇nşallah. Mən gələcəkdə fikirləşirəm ki, bu faiz azalar. Aha, Nigar xanım, siz düşünmürsüzmü bu işlərin hamısı bir tərəfli gedir? niyəsini deyəcəm, yəni sizin fikrinizi alım ondan sonra. Çünki Raya xanım söylədi ki, neçə qadınları fikrindən döndərib, neçə qadınlar yəni ki, o abort elətdirmək istədikləri uşağı dünyaya gətirib. Bəli. Bu işin e, bir tərəfli getməyinə Bəlim. nə hey, fikir bildirir? Yox, bu bildi? bir tərəfli deyil. Maarifləndirəndə əksin Hı -hı. yoldaşını da çağırırıq, onu da bir yerdə başa Aysa salırıq. Hı -hı. Bəli, əsas burada rolu yoldaşı oynayır. Qadının burada elə çox ə, rol oynamır çünki hər şeyə qərarı qəbul edən yoldaşı olur. Ona görə biz çağıranda tək yolda qadının özünü yox, yoldaşını əsas başa salır ki, bu uşaq birdən ə, düzdür, abort oluna bilər. Sonradan qadınınız çox bir fəsatlarla üzləşə bilər, belə olarsa sonsuz qala bilər. Çox bir fəsatların başa salandan sonra razılığa gətirə bilərik bu uşaqlarını. Mentalitetdən danışdıq. Bu gün mentalitetimiz həkim icazə verirmi ki, yəni ki, xanımlar öz həyat yoldaşları ilə gəlib birgə bu qərarı versinlər. Əgər siz hardasa onlar xəbərdar eliyisiz, maarifləndirirsiniz ki, bax əgər bu uşağı abort elətsən, ə, sonradan hansı fəsaddlar ola bilər? Ya cinsiyyətinə görə bu uşağı aldırmağın nə mənası var? Uşaq uşaq da belə götürəndə, yəni həmin vaxtı ə, onlara təklif edəndə ki, həyat yoldaşlarınla birgə gəlsin. Yəni mentalitetimiz buna imkan şərait yaradır mı? Gəlirlər. Bəli, Necə xam söylədiyi kimi, çox hallarda konfliktli situasiyalar yaranır. Hı -hı. O vaxt biz yoldaşlarımı da dəvət edirik və ə, vəziyyət ağırlığını, yayüngüllüğünü, mə bizi gözləyir. Onun hamısını biz onlara başa salırıq. Bəzən kiçiklər də yolundan döndərə bilərik. Olur elə hallar. İndi cəmiyyətimizin hamısı elə mənfi neqativli adamlar deyil ha. Cəmiyyətimizdə ziyalı adamlar var, dünyanın irəlinə, gerinə dərk edilən adamlar var. Biz bəzən bir adamlarla söhbət aparanda nəticə əldə edə bilərik. Baxsınız, amma, hə amma təəssüf ki, faiz azdır də. Biz çalışmalıyıq ki, bunu artıraq. Doğru. Bu nəticələrimiz çox olsun. Bax, siz bir həkim kimi ümumiyyətlə bu abortların sayının bu qədər artmasına necə münasibət bəsləyirsiniz? Yəni mənfi, mən mənfi. Mən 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 Bax dediyim kimi, nəçə Sizin... qadınları mən stoldan düşütmüsəm, mm -hmm. ona görə də mən çalışıram həmişə bütün qadınlarla geniş söhbət aparıram. Niyə elisən, nəticəsi nədir, nəyə görəlisən, bəlkə eləmiyəsən o ola bilər, o ola bilər. Mən əlimdən təmiz iş çıxardasam, amma sənin səhhətində, gələcəkdə bu ola bilər, o ola bilər. Bunu hamısını ona izah edirəm. Mümkün qədər çalışıram ki, yolundan döndərəm. Baxın, bu gün aborta bu qədər müraciət etməklərinin səbəbini nə ilə əlaqələndirə biləsiz? Cinsiyəti qoyduq kənara. İndi elə olur ki, bir qız olur, imkanı Hı. yoxdur. Bu ikinci evladının oğlan dünyaya gətirməyini istəyir. Ancaq elə insanlar da var ki, artıq bunun üç uşaqlar, ümumiyyətlə uşaq istəmir. Da. Yəni bunun üçün ə, bunlara ə, başqa bir alternativ hal yoxdurmu ki, bunlar heç məsəl üçün hamilə qalmasınlar, aborta gəlməsinlər? Var, niyə yoxdur? Baq, mən sizə söyləmədimmi? Mə. Reproduktiv sağlamlıq və ailə planlaması bizim respublikamızda 2-5 illikdə keçibdi. Ona görə də biz qadınlarımızın əksəriyyəti, yəqin ki, çoxsu, çox faiz çox, çox halları kontrativ vasitələri tanıyırlar. Də Bizə də müraciət edəndə biz onları bir daha geniş şəkildə eləyirik. Biz o vasitələrdən istifadə yollarını onlara öyrədirik başa salırıq. Geniş çeşid var. Onlar o üsullardan istifadə edərək təkrar hamiləliklə müraciət etmirlər. Kiçiklər üçün də vasitələr var, qadınlar üçün də vasitələr var. Biz hamsını geniş miqyasda onlara şərh edirik. E, amma bu gün ailədə uşaqların sayının azalması məiləgər ki, sosial məsələdir. Hı -hı. Ki məsələn o keçmişdə gördüyümüz 6, 8, 10 uşaqlı Hı -hı. ailələr yoxdur indi. Doğrudan bu sosial sahədir. Niyə? Bu sad ailələrdə qadın da işləyir, kişi də işləyir. Qadın öz karyerasını qurmaq istəyir, kişi öz karyerasını qurmaq istəyir. Qadınlarımız mən rast gəlirəm də, elmish götürülürlər, elmi ə, müdafiə hazırlayırlar. Ona görə də uşaqlarını yerləşdirə bilmirlər. Onları bağçalara vermək lazımdır, kölpələr evinə vermək lazımdır. Həm fiziki cəhətdən, həm maddi cəhətdən müəyyən çətinliklərlə qarşılaşdıqlarına görə onlar mümkün qədər kontraseptivlərdən istifadə edir elə elə bilməyən hallarda aborta müraciət eləyir. Acıq belə götürəndə keçmişdə də bizim e, nənələrimiz işləyib 4, 5, 12 uşağa baxan bizim nənələrimiz olub ki, heç bağçaya da verməyiblər. Bunlar bunu bir arayə gətirib ediblər. İndi deyəsən, insanlar özləri biraz təmbəlləşib, özləri götürsün. biraz e, asan e, yollara cəmiyyətimizin avtomatlaşması ilə əlaqədar olaraq. Hı -hı. Maşını, paltar maşını yuyur, qabı maşını yuyur, polu. Uşağın cinsiyyətini müəyyənləşdirmək üçün, evi təmizləyir, uşaqlar üçün pamperslər var, məsələn, mm -hmm. bu yuyub, ütüləyib, qurudub, yığa bilmir, vaxt getmir. Deməli, qadınlar bir növ təmbəllərlə sıfırlar. Aha. Ona görə bu da əhəmiyyəti var, onu deyim sizə ha. Uşağa baxmaq da özü bir elmdir. Uşağa baxmaq da özü bir can fəsanlıqdır. Uşağa baxmaq da özü bir cəsarət, istiq, qabiliyyətdir. Ona görə bu təmbəllik yəqin ki uşaqların ailədə çox olmasının, bir olmamasının bir səbəbidir. Mhm. Gətirib qarşısına alan səbəblərdən biridir. Deyirəm indi bu abortun fəsaddlarından bir az danışaq, çünki elə hallar olur ki, ilk uşağını abort edən valideynlər olur. Bəs ilk uşağını abort elətmək üçün onlar yenə də sərbəst e, qərar verə bilərlər? Bəli. Hey. İlk uşağını abort eləmək çox təhlükəli bir haldır medisinada. Niyə? İlk uşağı hamilə eləmək qadını gələcəkdə sonsuz eləmək kimi bir ağır fəsaddır. Ona görə ilk hamiləliyini hansı hallarda pozurlar? İlk hamiləliyini təsadüfən hamilə qalan hallarda tələbədir, evi yoxdur, məsəl üçün, qadındır. Ya işləmir əri, təsadüfən erkən nikahlar vaxtıdır həmin vaxtda evlənirlər, dərk eləmirlər. Bunların həyatda nə gözləyir? Ağızlarına hasad gəlir. Hamiləlik bu olacaq, olacaq da. Bir ildən sonra gəne hamilə qalacaq. Hı. Bu cür cəfəngkəd fikirlər onları təhrik eləyir ki, onlar birinci hamiləliyi pozsunlar. Hı. Ancaq biz mediklər bilirik ki, birinci hamiləliyi pozmaq gələcəkdə sonsuzluq kimi böyüyüb bir e, bəlanın, qa, fəsadın, bəlanın başlanğıcı ki ola bilər. Hətta bunu də... ə, həkim belə müdaxilə eləsə, ə... həkim müdaxilə eləsə belə. Çünki niyə? Ə... Cəvan qadınların, qızların, gəlinlərin orqanizmi hələ formalaşmayıb. Hələ biz onlara erkən nigahlar bir ayrı mövzudur. O vaxt biz deyirik ki, reproduktiv sağlamlıq gərə elə həddə çatsın ki, bu qadın orqanizmi bu hamiləliyi başa çatdıra bilən sağlamlıqda olsun. İnkişaf səviyyəsində, fizioloji cəhətdən o səviyyə çatsın ki, bu hamiləliyi başa çatdırsın. Ona görə də erkən hamiləliklər zamanı biz görürük qadınlarda vaxtından əvvəl gestozlar yaranır, hamiləliyi başa çatdıra bilmirlər, yarımçıq Qanları, Dar, bu cür, bəli qətirilir. bu gün fəsadatlar meydanə gəlir qanaxtmalar meydanə gəlir ona görə də biz həmişə çalışırıq ki o reproduktiv yaş o qanunumuz da belədir 18 yaşdan tez qızlara alə, nikaha girməyə icazə ver yoxdur ona görə də çalışırıq ki kadınları buna öyrətdək bəzi ailələrdən bir mövzudan kənara çıxıram bəzi ailələrdə kəbinsiz evləndirirlər məsələn 17 yaşında uşaq olandan sonra kəbin kəsdirlər. Heç onda heç müayinələnə bilməz. Keçmişlərdə, izlədilərlər, belə gizli niqahlar olur. Erkənlik gizli niqahlar olur. Biz hamımız bunlara qarşı mübarizə aparırıq. Ona görə də birinci hamiləlinin pozulmasına qarşı qəti biz cəphə yaratmışıq, istəmirik. Ona qarşı da mübarizə aparırıq. Amma abort özü zoraq bir əməliyyatdır. Mən həmçəxəstələrimə biz nə təlim müqayisə edirəm. Deyim bir dəymiş meyvəyə əlini uzadarkən, o meyvə asanlıqla əlinə düşür. Amma hələ yetirməmiş meyvəni isə zorla qopardmazsan putaqdan. Ona görə də abort elə loru dilinlə desək ona bənzəyir. Bu fizioloji normal gedən bir prosesi biz cığrından çıxardırıq, yolundan çıxardırıq. Elə o asan getmir axı. O qadının orqanizmə də müəyyən dəyişikliklər yaradır. Hamiləlik zamanı yana. qadın orqanizmi Təkimatoloji dəyişikliklər olur, endokrin dəyişikliklər olur. Hı. O hamiləliyə hazırlaşır orqanizm. Bu birinci hamiləliyə aiddir. Birinci kim, olsun, yoxsa yoxsa olsun bütün hamiləliklərdə orqanizm, orqanizm orqanizm vahid bir mühit olduğu kimi Hı -hı. bu orqanizm hamilənin ham, yaranmış döyünün inkişafı üçün müəyyən dəyişikliklərə uğrayır. Ona görə də görürsüzmü qadın deyirlər bunu ürəyi istədi, onu istədi, axvar ah, deyilir bu istəməklər. Bu döyünün inkişafına lazım olan şeyləri qadın ürəyi istəyir. Ona görə də bu kadınlar bu hamiləlik özü bir ağrı fizioloji proses olduğu üçün biz çalışırıq ki, bu normal şəraitdə keçsin. Ona görə də ailələrdə biz söhbətlər aparırıq kadınınla, ərinlə, də özünlə də, ailələr də də. Amma bütün bunlara baxmayaraq abort özü zoraki əməliyyat olduğu üçün bu fizioloji deyil, ha. Fizioloji proses odur ki, kadın 9 a hamiləliyini başa çatdırır, təbii yolla doğur bu fizioloji bir prosesdir. Proses, o bəxt dediyim dəymiş meyvədir. Hı -hı. Bu hasaddır. Amma bu süni abortlar ağzınızda deyirik süni abortlar özündən sonra bir sıra ağrılışmalar qoyulur. Ağrılışmalardan biri infeksiya keçə bilər kadına. Hı -hı. Ən qorxutduğumuz odur baxma ki bu gün tibbi idarələrində hər cür şərait var ki dezinfeksiya edici məhllullardan istifadə edilsin, sonra ələtlər xüsusi sterilizasiyadan keçsin, əllər xüsusi sterilizasiyadan keçsin, steril mühit yaransın. Bütün bu şəraitdə abortun elənməsindən baxmayaraq, qadın orqanizmində mürgüləyən, yatan, özünü biruza verməyən bir çox infeksiyalar olur. Biz təpədən dırnağa yoxlaya bilmirik axı kadını, düzdür? Abort özü Bu cür proses olduğu üçün həmən prosesləri aktivləşdirə bilər. Mm -hmm. Abort özü aktivləşdirə bilər. Ona görə də infeksiyanın həm keçə bilər izvinə qıraqdan, həm də kadının öz bədənində latent mürgüləyən infeksiyaları biz oyada bilərik. Mm -hmm. Birinci infeksiya budur, infeksiyadır. İkinci bu zura ki əməliyyat olduğu üçün uşaqlıq boynunda, uşaqlığın özündə müxtəlif travmalar yarada bilərik baxma ki alətlə istəyirsən. Hı -hı. Hər dəfə olmur, 100 dəfəmin də. Əgər dəfə, bu travmalar dəfə... yaranarsa, sonra da nə ilə nəticələnə bilər? Bu travmalar, bilər? bəli, bu travmalar elə ola bilər, qavağı alına bilər, elə travmalar olur ola ki, o cərrahiyyə əməliyyatla başa gəlir. Məsələn, əməliyyatsa məsələn, uşaqlıq yırtarsansə əməliyyatla Bu qadın əməliyyata getməlidir, cərrah əməliyyat olmalıdır. Təsəvvürün nə gözləyir bunu? Nə qədər də təcrübəli həkim olsa, o xəsatlar, məsələn, xəsatlarla qarşılaşa, heç kəs hı -hı. bundan əsi şey, azad deyil. Hamının başına bu iş gələ bilər. Bu bir. Hı -hı. Ağlaşmaların ən dəhşətlisi qanaxmı ola bilər. Hı -hı. Uşaqlığı biz uşaqlığı genəldiv töl yumurtasını oradan götürəndən sonra indi o böyük bir sahə elimdi mən onu bu sad bu verir də aça bilmirəm. Uşaqlıq divarında olan damarların ağzı açır qalır və bu zaman ana tərəfindən böyük qanaxmalar ola bilər. B bəzən elə qanaxmalar olur ki, biz onun qarşısını ala bilərik. Belə uşaqlığa yığan tədbirlər, qanaxmanın artı qavağını alan tədbirlər tətbiq edərək onun qavağını ala bilərik. Bəzən elə massiv qanaxmalar olur ki, bəzən elə massiv qanaxmalar olur ki, hətta kadının uşaqlığını çıxartmaq məsuliyyətində qalır həkim. Hmm. Gec də olsa bax bucır tez-tez rast gəlinməsədə bu, bu halı edərkən, bu, yəni yarana, bu ağlaşmalar, problemlər, gözümüzün qabağında olmalıdır təbi. Davam edəcəyik həkim. Bu ə, həkim bizə ə, abort zamanı qarşılaşa, qarşılaşa biləcəyimiz problemlərdən danışdı. Sonradan hansı fəsadlar verə bilər bu haqqda da danışacağıq, ancaq bizim fasiləmizdən sonra. yalə bugünkü mövzumuz abort e, abort haqqında çox sağ olsun dəvət elədiyimiz abort əməliyyatı haqqında dəvət elədiyimiz e, bizim qonaqlarımız e, yetəri qədər mən düşünürəm ki vaxtımıza uyğun e, bizə bizi izləyən tamaşaçılarımızı maarifləndirdilər indi isə fəsadlardan danışırıq ən azından fəsadları da bilmək lazımdır ki e, qarşıda bizi nələr gözləyə bilər e, dünənləri mən bir araşdı bir neçə belə deyək araşdırma oxudum bu abortla bağlı birin üstündə dayandım deyirlər ki İndi oxuduğuma görə, e, abortdan sonra doğulan uşaqlar qüsurlu da ola bilər. Belə bir hal da ola bilərmi nigər həkim? Bəli, elə vaxtlar olur ki, abort olunur və döy yumurtası qalır və inkişaf edir. Belə vaxtlar da uşaq dünyaya gələndə hansısa bir qüsurla qüsurla e, doğula bilirlər amma əslində ə, bu az hallarda rast gəlinir çünki qüsurlu uşaqlar sırf burada başqa ə, fəsadlarla, başqa səbəblər yəni, var. Yəni əgər birinci burada... uşağı ya ikinci uşağı abort elətdinsə, ə, üçüncü uşağın qüsurlu olması ehtimalı yoxdur, hə? Xeyr, elə ehtimal hələ Fər zaman oxuduqlarımız bax görürsüz biz o ehtimal deyil elə onun başqa səbəbləri var qüsurların yaranmasında uşaqda, döldə amma abort əgər 1-ci, 2-ci və yaxud 3-cü olsa, təkrar ana uşaq dünyaya gətirmək istəyirsə, normal sağlam uşaq dünyaya gətirə bilər. Hı -hı. Bunun səbəbi sırf abort deyil. Uşaqların niyə gələn uşaqların qüsurlarının səbəbi. Burada başqa səbəblər var. Hı -hı. Virus infeksiyalarıdır, anomaliyalardır, xromosom anomaliyalarıdır, bir çox infeksiyalardır ki, belə qüsurlar uşaqda döldə yarada bilər ə buna əsas səbəb abort deyil. Mhm. Bəs ayə doktor, hansısa bir ginekoloji xəstəliklərin yaranmasına səbəb ola bilərmi abort? Təbii ki. Penfiksiyadan söpəslanda infeksiya birinci uşaqlığı, uşaqlıq borularını zədələyir, boruları tuta bilər. Ona görə də abortdan sonra sonsuzluq deyilən bir hal yarana bilər. Bəzən görsən ana anamnez toplu xəstəliklərinə gətirib çıxarda bilər. Bəli, yoxdur. Bu birinci hamiləliyə aid yoxsa immun? Bəli, hə, biz bir də görsən ki, qadının bir uşağı olubdu, sonra anamnez topluyuruq da qadından özünün səhihət haqqında, xəstəlik haqqında məlumat topluyuruq, suallar veririk. Osa o ça va firendə deyir bir uşağım oldu sonra bir nə abort elədim sonra uşam olmadı. <laughs> Neçə ildir uşağım yoxdur. Bir uşaq o kimcilik sonsuzluq deyir ona. Belə hallar yarana bilər. Bu hansı vaxtda yaranır bu hallar? Hansısa bir de fəsad kim, olduqda yox. Yəni də bu insanın orqanizmində fəsadın nəticəsidir. Fəsadın nəticəsi. Fəsadın nəticəsi. Fəsadı məsəl üçün həkim abort eləyəndə bilmir yoxsa ona görə də biz aseptik şərait yaradırıq ki, də koddan infeksiya keçməsin. Həkim onu bilir ki, əvvəlcədən infeksiya keçərsə, infeksiya qalxan yolla qalxan infeksiya deyirik. O keçir uşaqlıq yolundan uşaqlığa, uşaqlıqdan uşaqlıq borularına və biləliklə uşaqlıq borularını tutarsa, həmən infeksiya boruların mənfəzi bağlanır və boru sonsuzluğu yaranır. Ona görə də biz onu gözümüzün altına alırıq Aha. və bu Bəli, tədbirləri çox, qarşılayıcı tədbirlər görürük. Uşaqlıq və uşaqlıq faktorlarıdır, boru faktorlarıdır. Ə, çanaqda, boyunu, bəli, çanaqda, çanaqda bitişmələr ola bilər, bitişmələr, çanaqda infeksiya ola bilər, çanaq orqanlarının peritoniti ola bilər. Ona görə də risk fəsadı bizim... çoxdur. Abort Bu fəsadları bəs. bax elində ən azından oxuduqlarımızdan da bilirik. Həkimin yanına gedəndə də həkim də məlumatlandırır. Bəs necə olur ki, mən verlişin əvvəlində söylədim ki, abort indi elə bir adi hala çevrilib ki, xanımlar işdən belə gedirlər, abort elədib gəlib işlərini nahar vaxtı işlərindən davam eləyə bilirlər. Bu məsəl üçün təhlükəli deyilmi? Bu günlərdə elmin inkişaf edir. Uh -huh. Elmin inkişaf etdiyi üçün yeni müayinə və müalicə üsulları meydana çıxır. O müalicə üsullarından biri də mini abortdur. Aha. Mini abort deyilən bir əməliyyat balaca hamilənin balaca müddətlərində, kiçik 3 həftəsində başlayaraq 9 həftəyədən də 8, -8 həftəyə qədər 20. olunur. Bu abortlar indi heç bir e, yəni keçmişdəki o qadınlar demişkən qazmaq üsulu yoxdur. Bu şprislərlərlə icra olunur, vakum aspiratorlarla icra olunur. Bu da složenie hallarını dəfələrlə azaltmış oldu. Bəs bu saydığımız fəsatlar ola bilərmi? Yarana bilərmi? Hər halda yarana Yaranar bilər. Baq dedim abort sonrakı isuldu. Mhm. Fizioloji təbii isul deyilü. Abort yalnız biz normal gedən hamiləliyi öz cığırından döndəririk. Hı -hı. Ona görə də bu əslaçlıqlıyılar, ağrılışmalar hər bir abortda ola, ola bilər. Bəs onda Raya xanım, ə, necə tədbirlə olmaq lazımdır? Abortdan sonra həkimlə ə, tə, yenidən əlaqə saxlamaq lazımdır. Yəni müayinədən keçmək lazımdır. Bütün bunlarla qarşılaşmıyasan deyə yoxsa nə? Yox, qarşılaşmıyasan deyənə biz qadınları aborta girməmişdən müayinə edirik. Mənim, Aha. Hı -hı. İnfeksiyaları yoxlayırıq. Mən bayaq qeyd etdirədim. Bütün hepatit C-dir, B-dir, e, spiddir sitlisti, kanariyadı. Ular hamısını yaxma götürüb kanariyanın olub-olmadığını, başqa infeksiyaların olub-olmadığını yoxlayırıq. Əgər belə bir hal görsək, məsəl üçün, o əvvəlcədən, əgər bu qadın qəti qərarlandısa da abort eləməyə, onda biz belə halları görsək, biz onu əvvəlcədən müalicə edirik, soru əməliyyat aparırıq A, onu, ki, o generalizasiya olmasın o, o proses. O aydındır. Eee biz siz, e, nə demək istəyirdim? Bu abort zamanı alınan e, fəsaddlardan deyirəm ki, məsəl üçün həmin fəsaddları həkim yəqin ki, bilir. Ondan sonra əlaqə saxlayıb bunun qabağını almaq lazımdırmı ki, sonradan heç bir təsiri olmasın. Yəni adətən, qadın həm e, hamilə qalsın, həm də normal bir uşaq dünyaya adətən, gətirsin. Adətən tibbi idarədə, tibbi müəssəsində mm -hmm. Həkim tərəfindən aseptik və antiseptik şəraitdə olunan abortlara sonradan göstəriş, müalicə lazım döyülür. deyil. Aha. Çünki bu uğurla başa çatmış bir əməliyyatdır və bundan sonradan müalicə ehtiyacı yoxdur. Ancaq, ancaq Bəzən elə olur ki, elə abortlar olur ki, ağır gedir abortda. Nətəri? Uşaqlığın anomaliyalarına biz rast gəlirik. Uşaqlıq boşluğunda çəpər ola bilər. Uşaqlıq boşluğu iki boynuzlu ola bilər. Belə hallara biz rast gəliriksə də, uşaqlıqda fibromatoz düyün olur. Belə hallarda biz abort eləyiriksə, bu qadınlara hökmən abortdan sonra müalicə təyin edirik. Aha. Beyhətta təkrar müayinə təyin edirik. Ihı. Təkrar müayinə zamanı, ultrasəs müayinəsi zamanı biz özümüzü yoxlayırıq. Görək biz abortu təmizləmişik, qırıq uşaqlıq elementlərindən qalan yoxdur ki, uşaqlıq boşluğunda. Ihı. O anomaliyaları təkrar yoxlamaq üçün qadına növbəti gəliş təyin edirik. E, hardasa abortun rəsmi rəqəmindən danışdıq. Rəsmi rəqəm ola bilər, ancaq evdə, ev şəraitində, yəni ki, bu uşaqsalma həblərdən istifadə edənlər də var uşaqsalmaq üçün. Yəni bu həblərdən istifadə necə? Bəs təhlükəli deyil, həkim? Yəni buyurun, gəlin. E, Bu illərdə istifadə olun, edən qadınlar, məsələn, həblərdən, medikament toz deyirik bunu. Bəli, fəsadatlarla üzləşirik. Qanaxtma ilə bizə müraciət edirlər və ya da hərarəti yüksək yüksəlir, gəlirlər. Üsə gəlirlər Balansada, biz də yardımımızı edirik. Fəsadatları evdə fəsadat çoxdur. Ona görə də hər birini biz görəndə və də, Məsləhət görürük ki, Valensiyada xəstəxanada gəlinsin, əgər istənilməyən, arzuolmayan hamiləlikdən azad olmaq istəyirsə, xəstəxana şəraitində azad olunsun. Çünki fəsadı evdə əlbəttə çoxdur. Hər cür fəsad verə bilər, elə qanaqma verə bilər ki, heç xəstəni gətirib çatdıra bilməzlər xəstəxanaya əbəttə e, kəsəri əməliyyatından sonra e, hamilə qalıbsa medikamentoz dərnənlərdən istifadə edəndə də onun qanaxmasının da heç elə vaxtlar olur, heç mümkün olmur kəsmək, təkrar cərrahi əməliyyata düşür. Mm -hmm. Ona görə mm -hmm. çoxdur fəsadı həddindən artıq qorxulu. Necə xanım çoxdur. çox medikamentoz abortdan söhbət saldı. Dədim ki, bilim inkişaf edir. Bu gün medikamentoz abort deyilən bir abort mövcuddur. Bu abort nədir? Bu abort alət istifadə etmədən Həblərdən istifadə edərək hamiləliyin pozulmasıdır. Bu həblərin istifadə edilmək üsulları var. Bu bu həbləri həm qadın özünə istifadə edir, həm ağzına orduna qoyur. Həblər müxtəlifdir. Aha. Orduna qoyulan, ağzına götürən həblər ayrıdır, başqa yerə, başqa üsulla götürülən həblər başqadır. Bunu qadınlar dərind bilmir. Bu, dərin bilmir. Buna medikamentoz hə. abort deyilir. Aha. Bu gün biz Azərbaycanda da bu mümkündür. Mən, biz bəzi həkimlərimiz onun kursunu keçib, mən də keçmişəm o kursu, amma bizdə o dərmanlar mövcud deyil. Bizdə olan ancaq uşaqlıq yolu vasitəsilə qəbul onun tabletlər deyir, salta tekst deyirlər bu tabletləri. Bu qadınlar bunları alır, Aral da ondan istifadə edir, yəni ağız boşluğuna və o yolla da qəbul edir və bu hamiləlik tam tüyüşmür, abort Bəli. başa çatmır. Nigar xanım dediyi kimi qanaxma başlayır, döl çərdədir. Uziyə baxsan döl çərdədir. Deyil, Qadın da elə bilir ki, hə, bundan gəldi bu pozitiv hamiləlik. Hı -hı. O təkrar bizə müraciət edir, biz hamiləlik medikament bizusi instrumentlə nəzburuq onu eləyək. E, bəs həkim ola bilsin ki, qanaxma vermədi və döldən də azad olmadı. Gələcəkdə bu uşaq hansısa bir fəsadla o doğula bilərmi? Yəni müəyyən bir müddətdən sonra artıq ana elə. görəcək qarnı şişib, yəni ki, artıq hamiləliyin hiss etdikdən olur, elə sonra elə olur. Mm -hmm. Bəzən elə olur ki, xanım iki hamiləlik olur. Elə şeylərə də biz Hı -hı. rast gəlirik. Həkim onun birini pozur. Hə, hə. Hə. Biri qalır çərdə qadın müəyyən vaxtdan sonra görək qarında tərpənir deyil və gəlib bizdə təkrar müayinə olanda görək ki döl kisəsi ayrı, son ayrı, cift ayrı, döl dünq şafeli normalı. Bu normaldır, uşaq doğulur sonra. Yəni o iki yəni bir kisədə, bir kisədə olmayan döllərdir. Yəni ayrı-ayrı döl kisəsində olan döllərdir ki, biri götürüləndə biri qala bilir. Hı -hı. Ona görə də bu da ağırlaşmadır özü. Bax belə hallara da biz rast gəlirik. E, bəs sonradan biləndə artıq o uşağı abort eləmə ehtiyacı olur, yoxsa? Yox, yəni ki qala bilər. Uzi, Uzi aparatında o təkrar müayinə olan zaman dediyim ki, biz görürük, döyüklə sı normaldır, döyü yanı maye kifayət Döldə qədərdir, döyü də vardır. normal inkişaf edir, bunun fiziologiyasına uyğun ölçüsü, çəkisi, əzələləri hamısını yoxlayırıq, normaldır biz hamiləliyi saxlamağı məsləhət görürük. Aha, artıq burdan siqnal gəlir ki, siz nə etsəz də et, et, etdiniz, mən dünyaya gəlməliyəm. Gəlməliyə. Gəlməliyə, Ona görə gəlməliyə, də budur. Və, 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 və həkim, e, abort zamanı qırıqların qalması hansı fəsadlarla nəticələnə bilər? Qanaxtmalar. Əgər hamiləlik zamanı, ə, indi mən səs bir söz deyim də, təcrübəli həkim Mhm. Mm Tibbi cəhət də, dərəcəli, təcrübəli həkim normal tip idarəsində abort eləyirsə də, burada qırıq qalmaq ehtimalı yoxdur. Mm -hmm. O işin təmiz görür. Şübhəsi olan hallarda da Uzi ilə yoxlayır, təkrar uşaqlıq boşluğunda qırıq var, yoxsa yox, nə kimi ağrılışma mövcuddur, onu görür, əlindən təmiz iş buraxır. Mm -hmm. Amma az təcrübəli, bunu ürəyə ağsından deməliyəm. Az təcrübəli, bu işdə səristsəsi olmayan ə adamlar həkimlər olsunlar. Müraciət edəndə bəzən onların fəsatları gəlir, biz onları təkrar başa çatdırırıq. Aha, yaxşı, bəs onda indi siz dediniz ki, təcrübəsi az olan həkimlərimiz də var ki, onların əlindən çıxan, məsəl üçün insanlar da hardasa əziyyət çəkirlər. Bunu e, necə qarşısına almaq olar? Yəni a, abortdan sonra Qadın adəti nə vaxt görməlidir ki, bunu daha seçsin ki, bu qanaxtma deyil, bunun adət vaxtıdır. Adət vaxtı abortdan ya 1 ay sonra ya 40 gündən sonra olmalıdır. Aha. Abortdan sonra hər gün olmur ha. Ona görə də bu fəsatların qarşısını almaq üçün mm -hmm. tibbi idarələrin hamısında abort eləməyə icazə vermirlər. Bəli. Mm mhm. Xüsusi səriştəsi olan, xüsusi şöbəsi olan, bunu eləməyə imkanı olan tibbi idarələrinde buna cəza verirlər. Mhm. Mm Bəli. Heç olurmu ki, Rəbiya xanım sizə abortdan sonra psixoloji dəstək üçün e, müraciət edən bizim valideynlərimiz olsun. Bu hallarla qarşılaşırsınız, çox çox nadir hallarda ola bilər. Hı -hı. Ancaq onda qadını psixoloji konsultasiyaya dəvət eləyirik, və gəlib gedir, o konsultasiyalardan faydalanır. Mhm. Çox nadir hallarda. Özlərinin günahı olduğu üçün heç olsa da müraciət edən ah, olmaz də, ki, ağdarların vəziyyətindən çıxırlar. Adətən bizdə belə bir şərait var. E, i̇ndi ətrafımızda olan insanlardan topladığım məlumata görə ki, bizdə abort həmişə öz istəyiylə olur. Bəli. Yəni ki, belə götürəkdə nə isə bir orada fəsad olanda bunu artıq həkim məsləhət görür. Bəli. Yəni bu da az halda, heç olmasın da, ancaq öz istəkləri ilə abort elədib cinsinə görəmi, Bəli. çox ailəli uşaqlı Bəli. ailə olduqları görəmi bu vaxta ən çox abort eləyirlər ancaq belə götürəndə fəsadlarının fərqinə varmadan edirlər hardasa e, bir uşaqla e, o birisi uşaq arasında müəyyən bir müddət olmasını istəyən valideynlər də var ki, arada qalan müddətdə aborta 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 elə-də elə-də dururlar. Bəs yaxşı, bax bu qədər abort elədikdən sonra düşmə ehtimalı, uşağın düşmə ehtimalı da ola bilərmi Bə həkim? Bəli. Bə yəni anam, abortlardan sonra həmisə hamilənin yarımçıq pozulması təhlükəsi yaranır. Hı -hı. Abortlardan sonra sonsuzluq yaranır. Abortlardan sonra bu saydığımız fəsatlardan başqa bax bu dediyimiz hallar da mümkündür. Ona görə də hər bir aborta biz adi bir şəkim şey baxmırıq. Cərrahi bir əməliyyat kimi baxırıq ona. Bəs həkim bu abortlar zamanı müəyyən bir müddət keçdikdən sonra alınan narkozların təsiri E, var biz, ə varma. Adətən mənfi təsirə. Biz abortlar zamanı yerli anesteziya edici vasitələrdən istifadə edirik. Aha. Biz ona ağrı kəsicilər vururuq, keyləşdiririk, Bül bəli. Bu əməliyyat az müddət apardığı üçün Hı -hı. biz bu ə, dediyiniz narkozdan istifadə etmirik. Ancaq bayaq dediyimiz kimi bu və ya başqa ciddi səbəblərdən 22 həftəyə qədər hamiləliyi pozmaq lazım gəlirsə, Bən biz onda vena daxili narkozdan istifadə edirik. Hə. <laughs> Tibbi klinikoloji şöbələrdə bundan edirib i̇şte bunda səriştəsi olan, təcrübəsi olan anestezioloq, reanimatoloq aparır bu ağrılışmanı ağrı da. Ağrı kəsicili əməliyyatı da, anesteziyanı. Yəni az da olsa e, mənfi təsiri heç e, Qalmır, olası, yox, olası deyil. İşdəən medikamentlər elədi ki, özünə suraqlaşma qoymur. Hı -hı. Ümumiyyətlə məhz belə götürək də bir insan neçə abort elədə bilər? Əgər istəməyən hamiləlik varsa. Onun qədəri yoxdur. Qədəri yoxdur Qağın. hə? Biz təkrar-təkrar gələn -təkrar qadınlara gələndə, bu qədər təcrübəsi var. Hər gözləməsin. <laughs> təkrar-təkrar gələn qadınları biz o tanıyıırıq də habitusundan. Deyirik sənə gərək medal verək, sən o neçənci də gəlsə. Hə? Bəs bu qədər maarifləndirirsiniz. Hə? Təkrar-təkrar gələn insanlar, yəni necə qorunmurlar? Qarın qorunma, hamilədən qorunmaq yolları. Bir öhdətdən hədindən... barmaq arası baxan adamlardı də. Öz səhhətinə qiymət verməyən, barmaq arasını baxan, tənbəllər, kontraseptivlərdən istifadə etməyənlər, əri sözünə baxmayanlar, belə qadınlar da ki, təkrar-təkrar gəlirlər özü də baxın görün heç onlarda fəsat da yaramır. Beləliklə nə qədər yəni. fəsat saydıq ki, bu abort zamanı alınan fəsatlar var, abortdan sonra alınan fəsatlar var ki, düşüklə nəticələnə bilər, sonsuzluqla nəticələnə yəni. bilər. Ancaq bunlarda heç bir şeylə nəticələnmir. Yəqin ki professional əlindən gəlib keçirlər. Həkim bu da ondan irəli gələ bilər. Başqa hansı səbəbi göstərmək olar? Biraz da mən istəyirəm ki bizə tamaşa eləyən tamaşaçılarımızı hardasa maarif öyrədəz bu qorunma yollarından. Necə qoruna bilərlər onlar? Biz yuxarı sinif şagitləri arasında, Hı -hı. institut tələbələri arasında geniş söhbətlər aparırıq. Bu söhbətlər onların fiziologiyasına həsr olunur. Onların orqanizmda gedən fizioloji prosesləri bunlar dərk etməlidir. Orta məktəb uşaqları, institut tələbələri, bu bir növ də bunları gələcəkdə nigaha hazırlamaq kimi bir prosedurdur. Hı -hı. Hər halda nigaha giren cütlüklər öz səhhətini bir dərk etməlidir. Bilməlidir. Hı -hı söçməlidir. Biz bunlar arasında söhbət aparırıq. Bəx dedim ki, buxletlər palayırıq və qadınlarla biz geniş ə, həmişə sizin yerli mətbuatdan, televiziyadan istifadə etmişik. Geniş, geniş. Həm də yerli mətbuatdan istifadə etmişik. Bu biz qadınlara ə, müxtəlif kontraseptiv üsullar var, onların hamısını şərh etmişik. O üsullardan biri həblərdir. Bu Aha. həblər ağızdan qəbul olunur. Biz onların içmək qaydasını onlara dərin ölgədirik, təsir mexanizmasını, o nə hara təsir edir, nə təti, onu ölgədirik və onların çeşitlərini onlara göstəririk. Bizim məsləhətimizlə qadın o üsullardan birini seçir. Özü də e, abortdan sonra görülən profilaktik tədbirlərdən biri də elə budur. Hı -hı. Bax biz yazırıq, abort icra olundu və qadına A, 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 reproduktiv sağlamlıq və ailə planlanması haqqında söhbət aparıldı. Kontraseptlər haqqında söhbət Yavid aparıldıqdan yav. sonra qadın flan vasitəni seçdi. Bu vasitələr çoxdur. Qadınlar bunu bilir. Ya Gividonddur, Belarad, Treziston, Trinol. En qədər. Bunların hamısında qadınlarda bir qorxu yaranır ki, bunların içində hormon var. Bu çəki artmağa səbəb demək isə şərait hə? yaradır hə. Biz qadınlara başa salırıq ki, burdakı kontraseptivlərin tərkibində olan hormon çox cüzi miqdardadır və onlar onların səhhətinə mənfi təsir etməyəcək illərlə o üsullardan istifadə etmək olar. Bundan başqa başqa üsullar da mövcuddur. Bu üsullardan biridir kişilər tərəfindən istifadə olunan vasitədir. Bunlardan biri də qadınlar tərəfindən istifadə olunan vasitədir. Bu üsullardan biri fizioloji üsulla qorunmaqdır sikl ilə fiziyoloji üsullarla qorunmaqdır. Hə, bundan başqa Hı. ən geniş yayılmış uşağıdaxili vasitələrdə spirallardan istifadə Aha, olunmasıdır. Bax bu spirallardan hər kəs istifadə edə bilər. Spiral nədir? Biraz o haqda məlumat verim. Sonra uşaqlıq daxili vasitələr kimlər, daxili vasitə bilər, kimlər yox. Uşaqlıq daxili vasitədir spiral. Bu spiral, yəni dölün uşaqlıq divarına çökməsinin qarşısını alır. Hı -hı. Ona görə də uşaqlıq, bəli, uşaqlıq və fallop borularının keçən yumurta hüceyrələriniz spermatozoidləri zədələyir və bu qoymur uşağa. Maylanma baş verməsin, qarşısını alır. alır. Ən çox ama, da yaylanı T formalıdır. Biz qoyduğumuz hə, spiraldır. Amma indi də sizə deyim ki, spiral da hamiya qoymaq olmaz. Aha, spiral nə tər kadınlara? Mm -hmm. Fizioloji cəhətdən normal olan kadınlara, mm -hmm. uşaqlığında bu və ya başqa problem olmayan oh, kadınlara mm -hmm. spiral qoyulur. Mm -hmm. O kadınların ki, uşaqlığında sis var, miyoma var. O kadınlardakı uşaqlığında anomaliya var, çəpər var, ki, boynuzludur, kaysərliyyə əməliyyat olub dəfələrlən belə kadınlar biz qoya bilmərik spiral, Hı -hı. əks göstərişdir. Bu hallarda spiral qoyulmur. Spiral bəzən də müalicə məqsədindən qoyulur. Bu sadəcə ayrı bir mövzudur. Mən ona toxunmaq istəmirəm. Ona toxunmayaq. Hə. Mə, bəs 100% hamiləlikdən qoruyurmu spiral? Faiz. Üz fərq amma Hı -hı. amma Hı -hı. biz qadınlarla qoyandan sonra geniş söhbət aparırıq. Qadınlar fizioloji vaxtı ağrı iş görərsə, məsəl üçün biz ona baş çağırdıq da ağırlıq qaldırmaq yor. olmaz, spiral yerini dəyişə bilər, Aha. aşağı düşə bilər, Bəli. spiral doğula bilər. Bəli. Belə fəsatlarda var. Qadın e, hamilə qaladı. Spiral doğula bilər deyəndə necə? Doğum uşağından kərc olur. Kərc olur. Öz -özünə. Aha, öz özünə. Öz özünə kərc öz olur. Yəni hamilə qalsan, hamilə qalmamışsan, qadın bilmir, öncə, ki, ağır, ki, ağır fiziki var. işlə məşğul olduqda Hı -hı. elə doğula bilər. Hə. Yəni yerini dəyişə bilər, aşağı hə, düşə bilər. Hə başqa yerə düşə dəyişə bilər, yerini dəyişdikdə hamilə qalmaq ehtimalı olur. Artır. Bəzən spiral ola-ola qadınlar hamilə qalabilir. Bəli. A, bəs tarix ilə biz həyatda ilə şeylərə rast gəlmişik. Spiral suanın əlində, əlində doğulur. Doğru. Hə, mən də bir məlumat oxudum ki, də yapışmış doğulur, belə şeylərə rast gəlirik. Ona görə də biz spiral qoyanda qadına məsləhət görürük, mədə vaxtdan bir vaxtaşırı maneə gəlsin. Mhm. Biz mane edərkən o uşaqlığın duruşuna baxırıq. Spiralın uşaqlığın içində duruşuna baxırıq. Qadın şikayətlərini dinləyirik. Spiral ola yana fiziologiyası gür olmur ki, çox olmur ki, yəni qızdırmır ki, ağrı olmur ki. Bunlar hər hansı bir soruşur qadından. Ona görə də spiral elə də fəsasız bir əməliyyat deyilü. Onu da qoyanda biz qadına profilaktik söhbətlər aparmalıyıq. Mhm. Hansısa bir sonradan fəsadlar verə bilər spiral qoyulduqdan sonra. Nədir? Əlbəttə, uşaqlığı dəyişə bilər. Aha. Bəli, elə, Uşaq, elə də bir ə, nadir bəli. hallarda preparasiya hə, verə bilər. Preparasiya verir nadir hallarda olsa. O Çünki, da yerini dəyişsə, yoxsa necə? Yox, uşaqlıqda anomaliya olarsa, olarsa. E uşaqlıqda bəlkəpər olarsa, buynuzluq, iki buynuzluq uşaqlıq hər vari ki, buynuzluq birə qadına spiral qoymaq olmaz. Təsadüfən Belə ə, tapılacaq dəylə adamlar ki, buna qoysun spiral. O spiral bəzən uşaqlığı deşə Dür, bilər, perforasiya edə bilər. Hı -hı. Bu çox nadir hallarda. Amma yazılı ədəbiyyat bu mövcud tutbaslar deyə. Bundan başqa dediyim kimi də spiral doğula bilər, spiral uşaqlığın əzələ qatına yapışa bilər. Həli. Mən belə bir hadisəyə rast gəlmişəm. Yaxşı bir qadın gəlibdi ki, mən ə, spiralı çıxartmağa gəlmişəm. Hı -hı. Mən Uzi aparatında baxdırmışam, görmüşəm ki, hə, spiral müsaxilə uşaqlığın ön divarındadır. Mən ürəklə getmişəm ospirallı çıxartmışam. Çıxardandan sonra qadın məndən deyir ki, 20 ildir o spiral ordaydı. Ay, yəni 20 yəni, il onu saxlamaq mümkündür. Mi? 20 Hı. il bu adam gör nə təri səviyyə. Məsələn, bir, bir spiralı qoyanda deyir ya, balalar, məsəl üçün 6 aydan bir yoxla, 3 aydan bir yoxlad. Bu spiral 5 illikdir. Bu spiral 10 illikdir. Il. Biz bun hamısını izahat edirik onun. Amma görürəm, görür 20 il bu bunu necə saxlayıb içərdə? Hı. Hı. Təsəvvür edirsinizmi? Ağırlaşma da verməyib, şikayəti də olmayıb. İndi gəlib deyir Baxsan ki, uşaq az qalan menopauz idi, kəsilmək vaxtıdır. Aha. Baxsan ki, uşaqlıqda spirald. Yəni belə ağırlaşmalar da mümkündür, mövcuddur, ədəbiyyatda yazılıb, praktikada da görülür. E, bəs adətin pozulmasına gətirib çıxara bilər. Həqiqətən. Hiperpoliminariya deyilən bir hal yaradır. Bu deməkdir ki, fiziologiya çox olur gününə görə miqdarına görə də çox olur. Hı. Həmişə olurdu 3 gün, indi olur 7 gün. Həmişə silirdi 100 qram qan, indi itiririk. Bu normal bir haldır. Bu, bu ola, Olma, ola bilər, ola bilər hə. Ancaq yenə ola bilər. Belə olanda biz çıxardırıq həkim... spiralı. Aha, artıq burada hə burada ə, ə, ə əgər xəstəlik kəsad polimeri hə? yaradırsa da spiral, deməli bunda nəticə göstəriş var imiş. Buna heç bir ağ qoymaq olmazmış. Biz onda spiral çıxardırıq. Rəbiya xan, elə bir nəsə sözünüz var idi, Rəbi həkimə Bu qadının öz istəyi ilə, öz arzusu ilə mı qoyulurspira? Təbii. Həlbəd. Olmasa qoyula bilməz. Yox, zorla elə. Siz məsləhət məsəl görmürsüz, mən... məsələn, aha, buyurun. Aha, çünki mən nə izah eləmək istəyirəm, elə qadınlar var ki, onun nə yoldaşı yoxdur, nə evi yoxdur. Nə qardaş atası, ə, qardaşı evi qoymur bunu. Ancaq bu iki uşağı yanındadır. Hə uşağın hərəsi bir ə, başqa Hər kişidə. kişidəndir. Hı. Üçüncüsünə Hı. də hamilədir və onu və onu heç o bilmirdi ki, o kişinin adı nədir. Nə adı nədir deyəndə mən çox çox istəyirəm. O deyir adına deyirlər Cibiş. Bəs Cibiş kimdir də Bil belə Bilmiyiz. deyir ki, bilmirəm, yaşıl bazardan bir kişi. Hı bəs belələrlə siz necə fikirləşirsiniz? Bəlkə onlara elə spiral qoymaq daha yaxşı olar. Onların gözəyirsinizsə, baxırsınız uşaqlar öz istəkləri ilə. Öz istəkləri olmadı, amma sizə bir söz deyim. Bax, psixi cəhətdən xəstə olan adamlara Bəli. spiral qoymaq məsləhətdir. Məsələ hətta belə ola Ancaq da bilər. Bizə niyə bu adamın özülük edəməyə axlı çatmır deyək də şizofreniyadır. Uşaqlarda bir bayaq həkim qoya bilər. Bir hamilə gələcək. Siz dediyiniz kimi bilməyəcək də. Orda heç bir istəkdən aslı olmayaraq təbiiyyə maddi imkan, məsəl üçün baha-başa gəlir rayə həkim spirali. Baha-başa deyil. Baha deyil, hə? Hə. Yəni dəyişir, yaxşısı var, normalı var. Bax qızıl spiral var, gümüş spiral var. Mis spiral var. Çeşidi çoxdur. Amma biz həyatda ən çox özün doğrultudan növdən istifadə edirik. Tə şəklində mis spiraldan istifadə edirik. Özün doğrultduğuna görə yəsa qiymət fərqi biraz insanların tələbatı görür. Yox, anam, mən xəstələrə izah edirəm. Qızıl spiralın annotasiyasında yazır ki, 3 ildən sonra çıxarılmalıdır bu. Amma T şəklində mislə olan spiralı biz qoyuruq, yalnız 5-10 il saxlamaq olar. Deməli bu geniş dünyadadır, hər yerdə. Geniş istifadə olunan və özünə haqq qazandırmış bir növdür. Biz Hı -hı. də onu istifadə edirik, hələ ağrılışmasını görməmişəm. Bir söz deyim. O ağrılışmalar ki, mən sizə saidim uşaqlıqda bucır bu düzdəkilər, bundan başqa da. Qadın olsun spiral. Biz yoxlayanda görürük bu qadında iltihablı proses var. Hı -hı. Uşaqlığın boynunda eroziya var. Bunları biz sağaldıq sonra qoyuruq. Aha. Bu da vacib bir Hı -hı. məsələdir. Üh. Ərəb xam siz də deyirsiniz ki, hardasa məsələn, atası yoxdur, iki uşaq var, yenidən hamilə qalır. Elə insanlar var ki, spiral qoyurdurlar. Onlar psixoloji cəhətdən normal olmayan insanlar ola bilər, çünki elə valideynlər var ki, belə deyək, indi biz abortdan danışırıq. Abortun fəsaddarından danışıq. 9 ay qarında uşağı gəzdirir, sonra aparır ya uşaq evinə atır, ya da ki, indi belə deyək, aha atılır. Atılır. Yəni onlar bunu fikirləşib vaxtında aborta getsələr daha yaxşı ki nəyinki gələcəkdə hansısa bir uşağın həyatı ilə oynayasan onlar psixoloq mən yəni ki əlaqələndirəm ki psixoloq yəni. durumları normal İndi olmayan insanlardan ola bilər. Biz o reproduktiv ə, sağlamlıq proqramını həyata keçirəndə xüsusi risk qrupunda olan qadınlar var. Mm -hmm. Siz dediniz qadınlar o qrupa aiddir. Kim e, dediniz qadın o qrupa mm -hmm. aiddir. Məhşəd blokunda işləyən qadınlar o qrupa aiddir. Mm -hmm gözəllik salonunda işləyən, şey otel biznesində işləyən qadınlar, biz bu qadınlar hamsına hamiləlikdən qorunmaq üsullarını geniş öyrədirik, hmm. başa salırıq, həm də cinsi yolla keçən xəstəlikləri öyrədirik onlara ki bu həstəliklər mövcuddur. Siz bundan özünüzü necə qoruya bilərsiniz? Mhm. Çox sağ olun. Bir də Əliyev xan verişdən Hı -hı. əvvəl siz söylədiniz ki, harda sistemə müraciət edən insanlar içərisində ailələr var ki, çox saylı uşaqları var, yenidən, yəni onlar evlad dünyaya gətdilər, heç onlara baxmağa imkanları yoxdur. Bəs bu cür ailələrə siz necə təsir göstərirsiniz? Onlara o qədər də təsir göstərmək mümkün deyil. Mərifləndirirsən, söhbət Hı -hı. edirsən, məsləhət edirsən psixoloqna görüşdürürsən, konsultasiya keçirirlər, ancaq onlar yenə öz bildiklərini eləyirlər. El el Kasabın nəyidə olmasa, Kasıb. uşağı Bəli. çox Bəli. olur. Bəzən yox, o uşaqların yatmağa heç çar payısı yoxdur, ancaq olar uşaq dünyaya gətir. Və biz də bunu deyə bilmirik ki, artıq ə, də <laughs> bu gətmə, uşaqları də əgər təmin edə bilmirsənsə, doğmuyasan, bu uşaqlar gətirir. gəlməsin də dünyaya. O İkildir. o, o qız at ay eləmək istəyir, gətirmək istəyir. Sonra o qardaşın qardaşı olmalıdı, bacının da bacısı. Bəli. Vaxtmıraraq ki dövlət bunları təmin eləyirsə, ünvanlı sosial yardım alırlar. Evə gələn məsələn, ata işlədiyindən gətirdiyini, evə gələn pul miqdarı bunları tam təmin, təmin edə, edə bilər. Hı -hı. Ancaq bu ananın bir planlaşdırılması planlaşdırması yoxdur. Ailə büdcəsini planlaşdırma. Ona görə bu təlimlərə də ehtiyacımız var. Bunu da keçirik. Bəlkə indi nə vaxtsa buun hər hər birinin nəticəsi olar. İnşallah, inşallah o da alnar. Bir də ə, həkim baxardısa spiraldan danışdıq. Ümumiyyətlə spiral istifadə edəndə insan ə, bədənində yad cismin olmasını hiss eləyir, yoxsa yox. yox həm yox. qarşı tərəf, həm də özü heç yox, bir şey, yox, qarşı yox. tərəfdən hissiyat ola bilər yoldaşından. Cüzi, yəni elə çox yəni hissiyat olmur. Qadın o, tərəfdən heç bir hissiyat olmur olmalıdır His ki, etmiş. sonra çıxardanda biz ondan tutub çıxardıq. Tut çıxardıq. Biz onu tamâm kəsmədik. O sapı tamâm kəssə, onun özü də bir fəsaddır. Uşaqlıq boşluğunda itər spiral. Ona görə də Mhm. Deməli, fəsad yoxdursa, buna baxmayaraq, həmin müraciət edən insan nə qədər aradan bir gəlib yoxlanmadan keçməlidir. Heç bir fəsad yoxdur. Yəni 20 ildən sonra fəsad. fəsad yoxdursa, biz hər ildə bir dəfə, yəni 6, 6 aydan bir, a, hə? aydan bir gəl, 6 aydan bir gəlmədilər, amma ildən bir ildə gəl. bir dəfən gəlsə onun özü də böyük bir şey. Aha, e, yəni bizdə fəsad olanda yalnız həkimə müraciət yalnız, edirik. Hə fəsad olmayandan sonra hələ bir deyirik ki, bu həkim necə də gözəl bir həkim idi. Görürsüz, qoyub getdi. Belə hə, də qalır. Tə bu bu qədər də qalır. Heç bir e, fəsadı yoxdur, heç bir fəsad törəmir. Bəs həkim e, kriminal abort nədir? Bəzən tibb idarəsində olmayan, tibbi personal, yəni həkim tərəfindən icra edilməyən ev şəraitində etləndə abortlara, kriminal abortlar deyilir. Bəzən orta tibbçiləri Bəlkə bəzən də heç tibbi səhvadı olmayan mamaçalar bəli. evlərdə spiral qoya bilər, evlərdə abort edə bilər. Bəzən bunlar uğurla nəticələnəsə də, bəzən də qanaxtırma ilə nəticələnir. Bəlkə də. Doktorlar özü. Doktorlar da çox olar müraciət eləyir. Qanaxtırma ilə müraciət edənlər uşaqlığın qurulması ilə, deyilməsi ilə, perforasiya olmasından müraciət edə bilərlər. Bu işlə biz həm özümüz, həm də hüquq orqanları geniş mübarizə aparır biz dövlət bunu qadağan edib. Bu əgər belə bir adamları biz tapırıqsa da, bunları aktdasdıq, biz prokuraturiyə verməliyik. Aha, o da təqib görməlidir. O elə hallarda. Bəli. Bax, müraciət eliyib xanım, siz həmin e, məsəl üçün xəstəni qəbul eləyirsiz. Əlbəttə, qəbul edirik, yardım edirik. Bu, bu qəbul eləməlisiz. Qəbul eləməli, anam? bəli, qəbul da edirik, yardımını göstəririk, sonra e, müraciət edirik. Mhm. Polisiya müraciət edirik, gəlirlər, başdıyırlar araştırmaq hə, ar araştırma, ha bu qədər tərəfdən e, məlumat hı. olduqdan sonra bax bu insanları vadar edilən nədir ki bu kriminal abortlara müraciət edib eləyirlər burada pul da mı rol oynayan Xe yoxsa e nə deyər gizli qalsın gizli qalsın bilinməsin Aha, hə və ya hətta kimnəsə haləsin yoldaşı olmay olmayardansa kimnəsə paylaşmır axı həkimə gələndə məsəl üçün gəlir Rayxanımə müraciət edir Rayxan bu da bunu yaymaqda məsəl üçün yayılmağında nəisə olur ki məsəl üçün ilk hamiləlik qız aha. uşağıdır hardasa oxuyur gedir ə, ilk uşağa qalır bilmədən onun özü başlayır evdə öz ağlına gələn kimi aha burda etməyə Yəni dərmanlardan, həblərdən istifadə edərək, o da j qanaxtma verəndə və yaxud da hansı bir fəsatla üzləşəndə məcburiyyət qarşısında onlar bizə müraciət edirlər. Hı -hı. Biz də onda j yardımımızı göstədirik və müraciət edirik polisə ki, bəs məsəl üçün danatar. harda abort elətdirdiyini deməsə, imtina cə. etsə necə? Oğurlar elə hallarda. Elə, hə, çünki elə, biz niyə görə O elyən adamı gizlətmək üçün bəzən də özüm eləmişəm. Bəli, özüm eləmişəm. Özüm bunu vurdum. Siz də baxan kimi artıq burada görürsüz ki, bax, burada həb ilə istifadə olunan həbiyiz. bir abortasiya hə, keçir. Həkim baxan keçir. Bəli, bilir olur, ki, bura müdaxilə olunub. Bəli. Aha. Ola bilsin ki, həm də biraz ayı çox olan, məsəl üçün, hamiləliyi çox təsadüf başa düşdü. Onlar müraciət edir. Biz ki, tibb dairəsində eləməyəcəklər bunu. Mhm. Ona gedir elə adamlara müraciət edirlər ki, onlar eləsincə Yənginkə o halda artıq süni doğuşa müraciət etmək lazımdır, hə? Hə, kəm. Yox, o tibbi gərək. Əgər müəyyən bir e, ay keçibsə, istənilməyən söz, hamiləlikdirsə, söz, söz. burada artıq süni doğuşdan istifadə olunmalıdır. Sürlərdən istifadə olunur adətən. Aha. Dərmanlar vururlar, iynələr vururlar, süyni çükük yaradırlar. yaradırlar. Medikal onda dünən formalaşmış, formalaşmış döyü olub, təsəvvürsizmi? Də, də. Bəzən elə uşaqlar yerə düşəndə hətta səs çıxarda bilirlər. Ay, hə, hətta. Bəli, hə, bəli. Mhm. Bu adam ya xanım dedi, Niyar xanım dedi kimi əri olmur. Əri var Qraqdandır. Əri Bədə. Moskvada da özü burada hamilədir. Belə hallara o qədər rast gəlirik deyir. Rast gəlmişik çox. Gəlir aborta deyir, elə elə məni görən olmasın. Hı -hı. Otağa girir, bu otağa girir. Belə şeylərə rast gəlmişik. Hı -hı. Amma kadını gəlibsə də özü, seçibsə də abort eləməyə biz ona yox deyenmərik. Biz o işi eləməliyik. Bu kimdən də nə imza lazımdır bizim? Təbii, bu. biz artıq burada icra eləməliyik. E, Çünki servis... biz icra eləyək, təmiz eləyək, tibb idarəsi e, şəraitində biz onu eləyə ağırlaşmasız eləyək, onun sosial öz problemidir ta. Hı -hı əla li dalasızdı kimdi nədir nə şey Təbi ancaq yenə də e, bu kriminal abortlara müraciət Orada etməsə yaxşı çünki edim. artıq ölümlə də belə deyək hə, də nəticələndə bilər ki, ola bilsin qanaxma ilə heç gəlib doktor stansiyalarda işləyir nigar xanım özü bilir ki, o qan ilə qanaxma ilə gətirlər ki, əlaç eləyəmlər. Elə Bəli. Qazqostolda qalır, təsəvvür edəsənmi? O gedir, ə, ə, autopsiya olunur. Qohumları, qardaşları çıxır amma elyen adamı vermirlər adın demir idi. Elə də onlar da ən azından məsəl üçün həkim məsləhət verə bilər. Məsləhət verdikdən sonra da ümumi bir qərarə gəlinə bilər ki, məsələn, bu yolla yox, bu yolla, bu abort elətsək daha yaxşıdır. Nəyinki kriminal abortlara gedib öz həyatınızı təhlükəyə atırsınız. Birincisi, qoyma. elə həmin məsəl üçün istənilməyən hamiləlik keçirsəsə, bu ə, sizin öz günahınızdır. İkincisi hə, də, də ki, artıq heç olmasa ikinci dəfə qərar verəndə diqqətli qərar vermək lazımdır ki, bu qədər fəsatlar var, özdə bu fəsat tərəfi hətta bizim elə ginekoloq, mamogenikoloqlarımız da dedi ki, abort vaxtı da, yəni istənilmədən alınan bir Fəsad fəsadlar ola bilər, ola, bilər. ola bilər. Yəni bunun qarşısını almaq üçün ən azından bir professional işçi, peşəkər tibbiçi, həkim tərəfindən icra olunmalıdır bu. Hı -hı ortopediyəsinin haqqı yoxdur bunu etməyə. Ondaq instrumentləri hazırlaya bilər, misal üçün alətləri, otağın dezrastvor deyəsə dezinfeksiya edici məhlulları hazırlaya bilər. Bunun işidir, amma icra eləmə həkimin işidir. Eee, həkim, bu fəsatlardan danışdıq, bir az qorunmalardan danışdıq. Başqa hansı yolları var? Bəli, hamrləniytdən qorunmağın başqa bir üsulu da var. Bu üsul uşaqlıq borularının bağlanmasıdır. Bu əməliyyata tubektomiya deyilir. Hı -hı. Solmaz xanımla mən Biz ə, ə, Türkiyədə, Ankarada bu usulları öyrənmişik. Solmaz xanım kişilər üzərində vazektomiya, mən qadınlar üzərində tubektomiya kursunu keçmişik. Orada da biz bunu icra etmişik. Ondan sonra da biz Gəncədə də bu işi aparmışıq. Aparırıq indi də müraciət edəndə. Yəni uşaqlıq boruları cərrahi yolla bağlanır. bağlanır. Yəni döy yumurtasını uşaqlığa düşmək. Spermanın boru ilə gedib mayalandırmaq ehtimalı tamam sıfıra enir. Boru bağlanıb da bu icra olunmur. Geriə qayıtmaz bir əməliyyatdır. Bu əməliyyatı qadın özü qərarə gəlir ki, 100% indən sonra hamilə olmayacaq. Hı -hı. Onda bu əməliyyat olunur. Əməliyyat çox ə, qısa bir müddət aparır. Qarın aşağısında balaca kəsi aparılır, balaca kəsi 4-5 sm. Bu kəsi içərisində uşaqlıq boruları çıxarılır və onlar ipək sapla bağlanılır Hı -hı. və salam. Qotardı. Cəmi 5 dəqiqə əməliyyat gedir. Bununla da qadın ömürlük uşaq olmaq ehtimalından qutardı. Bəs yaxşı, birdən fikri döndü. Nə bu, vaxtsa bir geri vaxt geri qaytmaz amələ. Geri qaytmaz. Geri qaytmaz. Qadın bunu he? 100% qərarə gəlməlidir ki, daha bundan sonra eləməyəcək. Mm -hmm. Doğmayacaq. Bir ayrı üsul var. Buna inyeksion üsul deyirlər. Depo Provera deyilən bir ə, maddə var. Bu depo Provera 3 aydan bir qadına vurulur. İnjeksiya şəklindədir. Bu qadına vurulduqdan sonra qadın bu müddətdə hamilə olmur. Mm -hmm. Amma bu 3 aydan bir vurulmalıdır. Bunun özünü də ardlaşdırmaq nəsə olur. Bəzən qanaxtma verə bilər, sikli poza bilər. Amma onu ki həkim nəzarətində olmalıdır. Onu qadın özüm istədim, özüm vurdum ola bilməz. Həkim vurur, həkim də nəzarətdə saxlayır. 3 aydan bir bu inyeksiya vurula bilər. B Bundan başqa başqa bir üsul var. İmplant deyirlər. Onu uşaq qadının burasına tikirlər, dərmandır bizca çöpləri kimi dər altına tikirlər, o özündən vaxtaşırı dərman buraxır və kadını hamilə olmağa qoymur. Bu usul da var. O da kəsik vasitəsi ilədir. Yoxsa necə? Gül dəri altı alətlərin altına. Dər altına, dər altına. Aha. Pe Peyvəndlər kimi belə bir hı, şeydir. Bəs bunların hamısını icra edirsiniz? Bunların hamısı hamiləlikdən qorunmaq üsuludur. Qor, Bəs amma, e amma, aha. Buyurun. Amma bunlardan ən geniş istifadə olunan günü bu gün həblərdir, bir də spiraldir. Bəli. Ən geniş istifadə Niyə, olunan. Nə bunlar biraz bahalı əməliyyat. Ona görə də bunlar daha biz... daha əldə olunan bir üsuldur. Daha asan əldə olunan bir üsuldur. Hədə ola bilsin ki, ne? elə insanlar var ki, müəyyən bir müddətdən Hı. sonra qaldı. Mənim tapdılar məhkəmə misal üçün. Əgər amputasiya olmadısa geri dönülməzdi. Bəlkə yenidən əляcə toxtur düz deyir. O geri qayıtmaz bir prosesdir. Onu eləsə sonra bəlkə siz demişkən, sonra axlı başına gəldi, dedi bir dənə doğmaz deyirəm. O borular bağlanandan sonra bu nətər doğa bilər? Ona görə də o üsullar qəti üsuldur, ən axırıncı üsuldur. Bəs yaxşı, burada yaş həddi nəzərə alınırmı? Məsəl üçün sizə müraciət edəyillər və qərarlıdılar ki, mən bu əməliyyatı istəyirəm və bir evladı var. Sonradan gəlir ki, həkim, hə, bəs deməsizmi? Aləm dağılır. Biz, e, yoldaşım ikinci bir uşağı istəyir, yəni çıxılmaz vəziyyətdəyəm. Ona görə deyirəm, burada hardasa yaş nəzərə alınırmı ki, fikirləşmək? Doktor fiqsl demişkən, hər çıxılmaz vəziyyətdən bir çıxış yolu var. A, ondan da ondan da bir... ağarırıq, onda ekoliyirik. Mhm. Onda cəninə mayalanmaya müraciət edirik. Hər qadın ki, bir uşağı olan qadınlara heç vaxt o şəkildə getməz. O özü biz ona məsləhət görmürük. Başqa yollar var, başqa üsullardan istifadə etməyə məsləhət görürük, Bəli. amma o yola getməyə cəza vermirik. O, de, o dedi, o axır üsuldur. Yəni uşağı var, dörd uşağı var, kəti qərarə gəlir. Çox saylı uşağı olanlara belə icra olunur həmin əməliyyat, amma yoxsa Bir yəni şahtı... bu e, həkim tərəfindən e, qəbul olan qərardır. Yəni Yox, həkim, ki, məsləhət, dey, verir həkim ki, məsləhət verir ki, sənə bu olmaz. Hmm. Bu yerdə qərarə gəlində yoldaşı və qadının özü arasında alınan qərarıdır. Bəli. Hı -hı. Ona görə yəqin ki daha çox bu spirala müraciət. Həblərə biz müraciət edirlər. Çünki birala hava çıxartdın, bir aydan sonra sən hamilə qala bilərsən. Fertil bərpa olur. Fertil bərpa olursan hamilə qala bilərsən. Suyun mayalanma zamanı artıq bu keçirilən əməliyyatın heç bir ziyanı yoxdur. Suyun mayalanma olur Hı -hı. və bunlar... döll inkişaf eləyir. Qadın orqanizmi sağlamdır. Prosa biz fiziki olaraq yolu kəsmişik. Turbalığın bir Hı -hı. funksiyası var ki, Hı -hı. bəli, mayalanmaya ötürücü rol oynamada, aha. Ötürücü rol oynayır. Qadın öz yaysı yumurta, yumurta cərləsini götürürük. Kiçikdən də öz fermentasiyət onu probidkada mayalandırıb qadının uşağılığına köçürürsən. Boru bağlıdır. Biz bu işi borusuz edirik də. Hə? Sonra uşaqlıqda amilin inkişaf edir eşpir də fəsadı. Fəsad da vermir. Hı -hı. Hə, bu ola bilər. Bir şey də soruşacam. Bu artıq el içindən gələn bir fikirdir. Buna da bir aydınlıq gətirək. Hardasa deyirlər ki, müəyyən bir neçə, yəni əgər çox abort elətmirsənsə, mütləq dünyaya uşaq gətirməlisən ki, qadın yenilənsin. Belə bir fikir varmı, Rayxan? Yoxsa bu bir elə e, mifdir? Bu qadınların arasında olan bir mifdir. Qadınlar bəzən müraciət edir, uşağın divarı elə cuna kimi nazildir. Hə, modiflər ki, <laughs> doğmaq olmaz, modiflər abort olmaq olmaz. Uşaqlıq əzələvi bir orqandır. 3 qat əzələ qatından ibarətdir. O böyüyə bilir. Normada 50 qram çəkisi olan uşaqlıq, təsəvvür eləyin, hamilə vaxtı o nə qədər böyüyür ki, onun içində döyül 3 kilo, 4 kilo, döyü yanı maye, son, son, cift yerləşir. Bu nə qədər böymək imkanı var. Genişlənmək imkanı Nigenə var uşaq orqandır ki, bəli, bəli hamiləlikdə bö böyüyür. Bu qədər böyüyə bilər. Hamiləlikdən sonra da kiçilib özünə mas. Öz normal, normal həddinə çata bilər. Belə bir orqandır. O nətən nazilə bilər, o nətəri e, yəni ayrı bir fizioloji dəstlilə məruz qala bilər. Bə. Təbii ki, hamilə vaxtı xanım dediyi kimi o genişlənə bilər, böyüyə bilər, hamiləlikdən sonra öz normal həddinə qatacaq. Yəni bu mifdir qadınlar arasında. Çox gözəl, ə, həkimlərimiz o qədər gözəl danışdılar ki, hə? belə götürəndə düzdür. Onlar ə, abort əməliyyatını eləyirlər, ancaq bu ə, sərbəst bir fikir olduğuna görə, yəni ki, qadınlar sərbəst öz qərar seçmək. verdiklərinə görə, öz hə? seçimləri olduqlarına görə artıq etməyə bir şey yoxdur. Onlar etməlidilər. Ancaq bu qədər sözdən söhbətdən belə çıxdı ki, yaxşısı budur ki, heç aborta getməyin. Onlar da aborta qarşıdılar. Elə həblər vasitəsilə kontratsetiv vasitələrin çeşidləri çoxdur. Istifadə Onlardan istifadə etsən kəsənlər ürgədir canlının qatil olması. Narəni burda məsələ də pullu deyil ki, əgər əvvəlcədən məsləhət alsaq, siz də bətinizdəki körpənin heç qatili olmayacaqsınız, günaha batmayacaqsınız. Müəyyən bir müddət keçdikdən sonra doğrudan gəlir. da günahlar Biz insanın qarşısında dayanır. Etdikləri günahlar qarşısında dayanır. O da ki, gəlsin, dursun canlı hansı ki siz söylədiniz ki elə olur ki embriyon artıq e, formalaşır 11-10 düşdükdə artıq səs çıxardır. Yəni e, doğrudan Söv, da günə 20 həftə 24 də həftə olsa çıxardacaq. İnşallah yəqin ki bizim bugünkü söhbətimizdən sonra artıq maarifləndiniz, belə deyək, artıq ıı, qərarı fikirləşib verəcəksiniz. Əvvəlcədən tədbirli olacaqsınız, biz buna inanırıq. Təşəkkür edirəm. Çox, çox sağ, sağ olun. Gəldiniz, iştirak etdiniz. Bu bazar günündə bizi ayırdınız. Mən həmişə demişəm, indi bir daha təkrar eləmək istəyirəm. Gəncə Kəpəs televidenyası sanitar maarif içinə çox şey, yer ayırır. Hı -hı. Mən bunun üçün sizə minnətdaram. Əgər bizim apardığımız verilislərdən qadınlarımız 10%, 15% xeyr, marifənsə xeyr götürsə, görüşmür. biz özümüzü xoşbaxlıq edəyərik. Və bundan sonra da sizin işlərinizə uğurlar arzulayıram. Və istəyərdim ki, sizin verilistəniz silsilə şəklində olsun. Mhm. İnşallah <gülüyor> biz, biz <gülüyor> böyük məmnuniyyətlə sizin verilistərinizdə iştirak edərik. Çox sağ olun ki, təklifimizi qəbul etdiniz, gəldiniz, iştirak etdiniz. Sonda isə Ağ Çiçəğim Gül salonuna təşəkkür edirəm. Siz də gözəl ləri əldə etmək istəyirsinizsə, ən sevdiyiniz insanlara hədiyyə vermək istəyirsinizsə, bunun unvanı Gəncəşə Şeyx Fahaddin 35-də orda nəyi çiçəkləri, hədiyyəlik aksesuarları da əldə edə bilərsiz. Sifariş üçün telefon nömrələrini xatırladacam. 022 256 46 56 055 55 16 00 055 585 16 00. Bu gününü isə hələlik deyirəm. İnşallah gələn bazar görüşənə qədər.